Dəhşətli avtomobil qəzasında bir ailənin 4 üzvü həlak oldu. Azərbaycanda qeyri-adi hadisə. Ürəyi sağda olan körpə doğuldu. Şəhriyarın seçdiyi qız son qərarını verdi. Özünü makler kimi təqdim edən Polad niyə üzə çıxmır? 9 yaşlı uşağa işgəncə verən kimdir? Amansız insanların əlinə düşən qızcığazın aqibəti necə olacaq? İradə 40 ildən sonra valideynlərinin axtarışına çıxdı. Mən elə bir zibilliyə atılmışam. Polislər tapıb təhvil verdilər. Əqli cəhətdə problemim var idi. Qadını bu addımı atmağa nə vadar etdi? Kameraya düşən oğurluqlar. Anban görüntülənən oğurların üzünü siz də görəcəksiniz. Bütün bunlar birazdan bizimlə səndə. Dən ta bugünə qədər adamla xəbər yoxdur. Müəmmalı şəkildə şəhərin içərisindən yoxa çıxdı. Evini təmizləməyə gedən qadınlar bir müddət onun evinə getdilər, gəldilər və nəhayət etibarilə qardaşına son qərarlarını söylədilər ki, bilmirik hardadır və artıq 30 ilə yaxınlaşır ki, bu qadından bir xəbər yoxdur. Qardaşı studiyamızdadır və bugün bizlə bərabərdir Niyaz. Görəsən, Bakıda, şəhərin içərisində bu qadın hara yoxa çıxdı? Bir körpə dünyaya gəldi. Ürəyi sağ tərəfdə və həkimlərin və bizim ona ehtiyacı, onun bizə daha doğrusu ehtiyacı var. Və bir neçə dəqiqədən sonra bu ailə ilə də əlaqə saxlamağa çalışacaq. Çox qeyri-adi doğuldu bu körpə, birazdan biləcəksiniz. Avtomobil qəzasında isə ailənin 4 üzvü birdən dünyasını dəyişdi. Nə baş verdi? Günah kimdə idi? Birazdan daha ətraflı bizimlə səndə odur ki, diqqətiniz bizimlə səndə olsun. Və nəhayət Şəhriyar artıq günün qəhrəmanına çevrilmiş, həftənin qəhrəmanına çevrilmiş bir deməli oğul, hansı ki nit qüsurludur və ailə qurmaq istəyir. Şəhriyar cümə günü xanımı gördü, bəyəndi və yaxşı olar dedi. Ancaq xanım nə dedi? Birazdan studiyaya gələcək və burada hər birinizin gözü qarşısında fikirlərini səsləndirəcək. Görəsən, xanım da Şəhriyarı bəyəndi mi? Yoxsa yox? Birazdan. Dəhşətli avtomobil qəzasında bir ailənin 4 üzvü həlak oldu. Azərbaycanda qeyri-adi hadisə. Ürəyi sağda olan körpə doğuldu. Şəhriyarın seçdiyi qız son qərarını verdi. Özünü makler kimi təqdim edən Polad niyə üzə çıxmır? 9 yaşlı uşağa işgəncə verən kimdir? Amansız insanların əlinə düşən qızcığazın aqibəti necə olacaq? İradə 40 ildən sonra valideynlərinin axtarışına çıxdı. Mən elə bir zibilliyə atılmışam. Polislər tapıb təhvil verdilər. Əqli cəhətdə problemim var idi. Qadını bu addımı atmağa nə vadar etdi? Kameraya düşən oğurluqlar. Anban görüntülənən oğurların üzünü siz də görəcəksiniz. Bütün bunlar birazdan bizimlə səndə. Nəhayətə gəldik ki, artıq onların üzünü göstərmək lazımdır. Nə qədər onların üzünü biz gizlətsək, nə qədər onları göstərməsək, onda ayaqları yer alır bu insanların. Düşünürlər ki, hə, onlar da göstərmədi, nə baş verdi. Birazdan hamısını diqqətlə baxacaqsınız. Baxın, adam gözgörəti girir və girir, baxın, dərzilərin sexinə girib, adamın üzünə baxın, aydın şəkildə telefonu çəkdi, qoydu cibinə, çıxdı, getdi. Baxın. Aydın şəkildə üzü görsənir. Ya utanmırsınızmı siz? Cavan oğlansa, hələ burada ailədir, bilmirəm kimdir. Bunlar ikisi bir yerdə girirlər. Xanım sonra telefonu götürür, qoydu sumkasına. Baxın.
Getdi telefon. Mən özü də aydın görsənir özdə. Baxın, telefon getdi. Budur, telefon getdi. Aydın da hamısı görsənir. Bunları təkrar-təkrar göstərin. Qoy bu insanlara bir daha dərs olsun ki, bir də bax belə şəkildə bu cürə ələyrilik, oğurluq, kiminsə malına göz dikmək olmaz. Olmaz. Bu oğurluq haramdır, bilirsiniz, belə etmək olmaz. Düzgün deyil, baxın, bu oğlana baxın, girib dərzilərin sexinə. Adamlar orada zülümlə, zillətlə, əziyyətlə pul qazanırlar. Bir bala, bir para tikə çörək qazanırlar özlərinə, ailələrinə. Baxın, adam girib içəri, rahat-rahat. Adam da kameranı qoyub ki, bilsin ki, mən içəri kim girib çıxacaqdı, baxın. Girdi cəmatın telefonunu, şarjdan çıxartdı, bastı cibinə, çıxdı, getdi. Bunları tanıyanlar varsa bizlə əlaqə saxlasınlar. Bu oğruları tanıyanlar varsa, hal-hazırda belə xırda oğurluqlarla məşğul olan, özünü xoşbəxt hiss eləyən insanları tanıyanlar varsa bizlə əlaqə saxlasınlar. Baxın, gördüyünüz xanım, diqqətlə baxın. Daha sonra bəy girir telefon, baxın, tələbənin telefonunu oğurlayıb aparan bəy, baxın. Üzü aydın görsənir, tanıyanlardan xahiş edirəm. Biz artıq yetər ya, bunları bu qədər üzü bağlı göstərək, vicdanlı olaq falan. Onun vicdanı olsun, niyə oğurluq eləyir ki? Baxın, biri də bu. Baxın. Əlbəttə, zəhmətlə, zülümlə. İynə ilə işləyirlər tövgünü, 1 manat üçün, 2 manat üçün tövgünü işləyirlər. Hal-hazırda studiyamızın ekspertlərini təqdim edim, daha sonra davam edəcəyik. Qafqaz Müsəlmanlar İdarəsinin Qazilər Şurasının üzvü Hacı Sədi Axundzadə bizlə bərabərdir. Xoş gəldiniz. Respublikanın əməkdar artisti, dəyərli sənətkarımız Elnara Abdullayeva bizlə bərabərdir. Xoş gəldiniz. Hüquqşünasımız Mehriban Əhmədova bizlə bərabərdir və Logos Psixoloji və İnkişaf Mərkəzinin Azadlıq Filialının klinik psixoloqu Aydan Sabirli bizlə bərabərdir. Xoş gəldiniz. Polad bəy telefon xəttindədir hal-hazırda. Studiyamızda Şahin var, Yeganə var, Gülzadə var və onların mikrofonu var yanınızda. Götürün zəhmət olmasa. Bir alo deyin Polada, bugün sizlə görüşməliydim. Alo, Polad, eşidirsən məni? Bəli, eşidirəm məlim, bəli. Buyurun. Polad, sən 6-cı gün mənə söz verdi ki, 1-ci gün pulu çatdıracaq, mənim efirdə şəkilimi göstərməyəsiniz. Kerim müəllim, mən üzr istəyirəm. Mən dedim ki, mən özümə xəcalət çəkirəm. Üçəkliyim mənim oradadır. Sizə gözür istəyirəm, sən qadınam. Eşirəm, mən işirəm. Polad bəy, mən üzr istəyirəm, bir saniyə. Siz şəkilinizin burada görsənməyə, Zahur Baxşəliyev də sizinlə danışan, verilişin aparıcısı. Siz şəkilinizin burada görsənməyindən utanırsınız, amma nit qüsurlu bir insanın pulunu mənimsəməkdən utanmırsınız. Bəli, bəli, yox, üzr istəyirəm, niyə utanmıram? Xəcalət çəkirəm, özüm eləmişəm. Aydın məsələdir, mən bunu eləmişəm, üzr istəyirəm, özüm də bu dəqiqə çox peşmanam. And olsun Allah'a, çox peşmanam. Biri var, elə belə peşman. Tırp Aydındır. Deməli bu sizin Polad bəy, bu sizin elədiyiniz ilk hadisədir Gülzadə ilə. Mən deyim də, bəli, bəli, ilk hadisədir. İyə, mən deyim, zaman... orada kimlərsə də nəyəsə göndərib, üzr istəyirəm. Aha. Yalan ifadələrlə, mən də durum orada kimlərsə nəyəsə edir. İnsanda adam düşəndə düşür. Mən heç kimi, üzr istəyirəm. Aradasa artıq bir maddə, iki maddə, nəyəsə onu yeməmişəm. Bu da sadəcə iş belə gətirir ki, bəzilərində yerdə alıqdır, üzr istəyirəm, yetişdirmək istəyir. Sonra da bu adam təzədən qadir deyib ki, mən belə istəmirəm, mənə başqa cürə deyib. Mənə də gücüm çatır. Aydındır, bəs indi studiyamızda bir nəfər də var, Ariz adında. Alo, Aris. Polad, bəs məni evi satdın, qaçdın, ədalətin evin, ədalət müəllim deyirdin, 15-300 manat. Ədalət kimdə? Ədalət tanımırsan, 186-nın astanovkasında evi satdın, qaçdın, ne? Yox, satıb qaçıram ki, mən səndən evin yəsindən görüşdürdüm. Pılı sən məndən alıb, əsərə qaçdın. Mən ədalətdən səni görüşdürdüm də. Harada görüşdürdün? Gəl, bəcə sən qapına. Ədalət müəllimin nömrəsi var. İstəyirsən zəng elə görə görüşdürmüsən, yoxsa yox? Zəng elə, bir dənə ədalətlə məni qoşdun. Qoş mən ədalətlə. Yalanla danışıb da o. Pılı alıb qaçmısan, hara qaçmısan? Ay, mən sənə pulu alıb iyuldan, keçən iyuldan mən gizlək qalmışam, əvvəli Polad. Xəbərim var. Nə qədər müddətdir, Arif bəy, nə qədər müddətdir ki, sizə pul verim? Keçən iyuldan.
Keçən ilin iyulunda. Bəli. Hara gedəm, şikayətə ərziyə baxan yoxdur. Zahar müəllim. Bəli. Keçən ilin iyulunda, üzr istəyirəm, bir də gözə, bu adam gəldi ki, mən evimi satıram. Həqiqətə bu evin satırdı. Dedim, mənə bir dənə rəis, bir nəfər mənə gətirib pul verir, səndən də mənə deyir ki, sənin üstündə bir belə səndən pul alacam. Başladı məni sıxmağa, mənə sən köməkli elə. Dedim, mənim gözümüzə, bez problem. Mən də çalışdım ki, buna köməkli eləyə, 25 minlə klient qaldırmışdım evinə. Bu da dedi, mən evi vermişəm 19 minlə. Dedim, əbəs, niyə bəsəm, dedi ki, mən bu evi bu qiymətə vermirəm. Bu evi biraz yuxarı sat ki, sən də biz yanına düşmədə. Mən dedim, buna köməkli eləyəm. Sonra dedim, hətta satmışsan, gəl arxada bir dənə ev var, o evi verim sənə. And olsun Allaha, 5 mində çıxartdı, pul verdi, həmən evi də tam remont, hazır vəziyyətdə elədim. Dedim, bax, bu da sənin evin, Adalət müəllim gəlincə, burada bir də şey var. Aydındır, Polad bəy, gəlin qayıdaq Gülzadə xanımın məsələsinə, üzr istəyirəm, zəhmət olmasa Şahin bəyə gələ mikrofonu verin. Yəni, dün o gün digər bir həmkarınız da bura qoşuldu və söylədi ki, mən səhv eləmişəm, eynən sizin dediyiniz nitqi burada səsləndirdi. Bəli, yəni utanırıq, ayıbdır, ayıb olsun, belə olmuşuq da vicdan əzabı çəkirik, bunların hamısını başa düşdüm. Bəs cəmaatın pulu yoxdur ortada. Yəni adamlar pulsuz qalıblar ki, düşünürlər ki, bizim pulu, mən Şirin müəllimin pulunu, ayın 10-u söz verirəm ki, ayın pulu, ayın 10-u mən o pulunu verəcəm. Buna söz verirəm mən. Nə qədər pulunu qaytaracaqsınız? Baxın, nə qədər pulu qaytarmalı? Nə qədər pul qaytarmalıdır bilirsiniz də? Bilirəm əlbəttə. O kişiyə 3000 nə qədərsə verilib. 3300-ə bir veriləcək. O həmin həzi tərəfindən. Özü yaxşı bilir onu. Aha. Bəli. Elə bil o puldan da, özür istəyirəm, o müəyyən hissəsində mən qaytarıb verəcəm onun özünə. Müəyyən hissəsi nə qədərdir? Müəyyən hissəsi yox, qardaş, cəmatdan 17 min pulu götürmüşsünüz və onun 3200-ünü qaytarıb özünə verir. 17 mini verilir. 6200-300-ü verilir, özür istəyirəm, da veriblər. 6200 verilibmi? 3000 verilibdir ona, 6200 verilməyib. Yox, hərdi tərəfindən deyirəm veriləcək, özü bilir. Aha, yerdə qalan 11, yerdə qalan 11 mini də siz verəcəksiniz də, belə başa düşdüm. Bəli, mən verəcəm onu. Onu da mən verəcəm, ayın onu mən buyurun, onu verəcəm. Buyurun, özü danışsın. Buyurun. Polad. Bəli. Polad, mən sənə ortalığa stola saatətdinə nə qədər pul vermişəm? Sonra ora yatır pulu stola, pul qoyanda 17 min pul qoymuşsan stola. 100 manat da sənə verdim, dedim mənə bir şirinlik ver, mənə qalan bu olacaq, düzdür? Bəli, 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 ay, olur, elə bir şey olur. Bəs bəli. İndi saatətdin mənə 3 min gətirir. Əslində sizə 100 manat qalmadı da, 11 min qaldı, hə? Yo, 100 manat mənə pul verib, özü bilir. Yox, onu bilərəm, bəs 11 min hanı, yaxşı. O 6 mini deyək ki, Saadəddin. Mən də deyirəm ki, öbürlərini qoyum qırağa, onları başınızdan rədd edin, olsa haramzadə, haramzadədir. Bu iş olunubdur. Mən boynuma çəkirəm ki, onu mən verəcəm. Yes, problem. Bəs üçüncü şəxs... Amma kişi yanı tərtəmiz, səndi söhbət edir. Üçüncü nəfər, sizin üçüncü yoldaşınız, Nəhmədov Samid. O nə, ona nə düşüb, o da verəcək, o ayrı verəcək, yoxsa elə hamısı sizin o deyək ki, o deyək ki, bu həftədə zatla gəlib görüşəcək, pul gətirəcək. Amma mən özüm sənin pulunu verəcəm. Qardaşım, mən sizə tək-tək görüşməmişəm. Bəli, mən sizə pütöy pulu Sahəddinə vermişəm. Sahəddinə yığın, verin qardaş, Sahəddin gətsin mənə versin. Mən niyə bir-bir sizi qabilə eləməliyəm pulunuza? O bir belə verdi, bu bir belə qaldı. Yox, sən bir adamın əlindən alasan pulu. Sahəddinin əlindən alasan. Pul veriləcək, Sahəddinə aynı onun da, yəni dekabrın 10-una kimi bitəcək bu məsələ. Bəli, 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 100%. Bax, onu mən deyirəm, söz yaxşı, deyirəm. Yaxşı, yazdıq bura, dekabr ayının 10-u. Bəli, Allah dekabr ayının 10-u. Allahım bizim, çox sad oldum, 100% arxayım. Bu adamların 13200 manat pulu geri bəli, 14100 manatları. Artıq dərəcədə xahiş edirəm, şəkil oradan götür Zarim müəllim. Bax, artıq dərəcədə xahiş edirəm. 100% arxayın olsun. Mən sənə söz verdim də. Da bundan aynısı yox. Aydındır. Dekabrın 10-una qədər bu şəkili buradan götürürük. Dekabrın 10-unda inşallah Allahın köməkliyi ilə. Çox şad oldum. Orada oturanların hamısını da belə salamlayıram. Düzdür, bu veriş çox gözəl verilişdir ki, hamı ayılsın ki, belə şey olmaz. Yox. 100% arxayın. Hər şeyə görə dostum. Şirin müəllim bəlkə qardaşdır, problem deyil. Şirin müəllimə demişəm ki, mənim axı saqqalımsan. Həmsin qaydasına qoyacağım mən. Valla. Yaxşı oldu, mən Sənin ki, sənin məsələn səni çözün aydınlaşdıra bilmədin ki, nə baş veribdi orada. Sən, yox, mən sizi demirəm, mən sizi demirəm. O, bir danışır, üzr istəyirəm. Arizi deyirəm mən. Hayda, elə onu deyirəm. O bilmirlər, danışır, orqadıb qaldırırlar, amma istəyirəm ki, ha. Ora kim ki nəsə yazıb göndərir, özü gəlsin, çıxış
eləsin, göndərməsin. Mən də razıyam. Həmin adamları, əslində bu 100 minlik ev məsələsinə mən sonra təkrar bir də oxudum. Deyir ki, bizim evimizi ucuz qiymətə satdırıb. Yəni, adətən mən insanlar evi satdıra bilərlər də. Yəni ki, qardaş aşağı verər. Yox, biri var ki, gəlin deyir, İgidi öldür, haqqını yemədi. İndi sizi gitdi eləməmsiniz, söhbət ondan getmir. Amma hal-hazırda söhbət ondan gedir ki, Güzadəyə qarşı haramzadalıq olunubdur. Yəni, bu bir mənalı şəkildə. Bir mənalı şəkildə burada bir fırıldaşçılıq və dələduzluq var. Bu bir mənalı şəkildə. Amma o birisi gələn mətnə mən baxanda isə orada yazılır ki, 100 minlik evimizi çox aşağı qiymətə bizə satdırdılar. Zaten bu alıb satan adamların arasında bu olur da, qardaş. Aşağı verir, öz xeyrini götürsün deyə. Zahir müəllim. Ay Zahir müəllim. Daha başına dönərəm. Kimin evini satanda qolun burun zoruna satmırlar. Deyir, sat, mən də satıram. Aydın da onu mən başa düşdüm. Bəli. Bir 50 min tutacağım, 10 min tutacağım, 12 min nadiyyat var. Mənim işim budur. Plastik gəlsin, verdim, sonra sadəm bir qalabın qoç dibinə. Aydın da, Polat sizə həcsədinin sözü var. Polat qardaşım, siz danışandan 3 dəfə Allah'a and içdiniz. 3 dəfə. Bəli. Amma Allah razı olsun. Bilirsiniz, Allahdan qorxmayıb, insanların qınağından qorxmaq çox təhlükəli məsələdir. Sizi iliştirən insanların işi deyil. İnsanlar burada bir vasitədirlər. Sadəcə, bəlkə də bundan sonra bundan da böyük bir bəla yaradacaqdın. Allah sizə bu bacının, bu xanımın, oğlanın əli ilə qarşıva çıxartdı ki, nəyə görəsə bəlkə qayıdasan. Və başqalarına da dərs olsun ki, bu, yəni, bunu nəticə götürmək lazımdır. Yəqindir, sizin bir 10-15 yaşınız yoxdur, sizi bağışlamanın dövrünüz deyil. İnsanı bağışlamaq dövrü vardır. Yəni, üzr istəyirəm, qoy bir söz deyim. Bir körpə uşaq, ağıllı bir insanın evinə daş atarsa, ağıllı insan evindən çıxıb görər ki, bu körpədir, boş verər, buraxar ki, bunun ağlı yerində deyil. Amma bunu 40 yaşında, 50 yaşında bir insan eləyəndə onun barmağını sındıra bilər, onu yerində otustura bilər. Amma bir yəqin ki, düşünün, 2 ildən sonra bu şəkil götürüləndən sonra bu yenidən başqa formada qarşısına gələ bilər. Amma məsələnin mahiyyəti budur. Heç kimin haqqını yiyə bilməz. Bəli. Və heç vaxt bu mümkün deyil. Bu Allah Tebarək və Teala vədə veribdir. Allah vədə verib Quranda. Bir insanı yaradıbsa onu düşünəcək, onun qarşısında zavur kimləri çıxardacaq. Mən elə bir ədalətli bir insan çıxardacaq ki, onun haqqını bərpa eləsin. Amma çalışaq öz xalqımızın nümayəndələrini allatmayaq. Və allatmaq böyük günahdır. Eyni zamanda allanmaq özü də. Bax, bir məsələ də var. Burada allatmağı dedik. Allanmaq bənəcə. Çalışın, siz də allanmayın. Nə üçün sən evli verməlisən? İndi qanun var, qayda var. Borcu vermək üçün belə Qur'an-ı Kerimdə ayə vardır. Notarial qaydada, eynən Quran da deyir, Zahir bəy. Deyir ki, sizin qapınızı bir nəfər döyürsə, borc istəyir. Bəqərə surəsində. Bir insan səndən pul istəyir. Pul elə belə verə bilərsə, yox. İmkanın varsa, o qədər ver ki, sabah əlindən gedəndə çox narahat olmayasın, amma ayədə gör nə deyir. Deyir ki, ayə şərfədə buyurur ki, elə ki, bir insan, o sözlərdən çox var, o sözlərdən çox işitmişik biz. Amma məsələnin mahiyyəti xanım, baxın, Quran-ı Kerimdə deyir ki, bir insan sizdən borc istəyən zaman, müsəlman bacı qardaşı gəldi və ehtiyacı var. Gəldi o zaman, ilk öncə onun ehtiyacını ödəməyə imkanım var, vacib deyil. İmkanım var, ona əl tut. İmkan tutan zaman, əl tutan zaman onu çalışın, yazın. Yəni, notarial qaydada verin. İkincisi, əgər bu yoxdursa, iki nəfər ədalətli şəxs tutun. İki ədalətli kişi xeylağı olsun sənin bu iş və şahid. Əgər iki ədalətli kişi yoxdursa, o zaman iki qadın bir kişi ədalətli şəxs tutun. Sual meydana çıxır, niyə iki qadın bir kişi? Ola bilər qadınlardan birini azdırsa, yolundan saptıra bilsə, digəri onun üzünə, yəni müxalifliyə əmələ gəlib. Allahdan qorxursunuzsa, başqalarının haqqını yeməyin. Tamamilə doğrudur. Və Polat, mənə maraqlıdır. Bu pulu ki aldınız da, yəni mənə bu tərəf belə sadəcə o maraqlıdır. Yəni bildiniz də hiss edirdiniz ki, bu insanlar aldanır, də bir tora düşüblər, tələyə düşüblər. Və o nit qüsurlu qadını görmüşdünüzmü siz? Mən üzr istəyirəm, həmən o qüsurlu qadın əvvəl
əvvəlcədən onlar gələndə başqa bir evə baxmışlar. Kaş elə o evi alardılar. Bax. Bu da sadəcə indi düzdür. Yəni belə deyək də səhrançılıqdan belə deyək. Bəs o pulu neynədiniz? O pulu neynədiniz? Baxın, mənə maraqlıdır Polad. O pulu neynədiniz? Bax, ona görə də söz tapılmır deməyə hara eləndi. Bax, o pulu neynədiniz? Hara xərclədiniz? O pulu aparıb evinizdə Polad, o pulu aparıb evinizdə balanıza yemək aldınızmı siz? Yox, heç nə eləməmişəm. Heç özüm də bilmə hara gedib. Saadəddin apardı övladına çörək aldı mı o pulla? Haram tikəni balanızın boğazından necə keçirtdiniz? Özü bilər onu. Mən əsas özüm açıqca da özüm. Bu haram tikəni apardıq evimizə və onu bizim balamız haram yedi. Haramla qanı yoğruldu. Böyüdü haramla. Bir haram uşaq əmələ gəldi evimizdə. Bunun sonu nə olacaq ki? Yəni bu nə baş verəcək? Nə olmalıdır? Bilirəm. Orada deyilir ki, gəl mənim ailəm sizə bağışlayın. Nə bilim də üzr istəyirəm. Hamilə olub, belə olub bu işdən bağlı o işə əl atmışam. Amma mən onu elə olmayıbdı. Sadəcən də bu işləyə sağlıq, bunu işləmək olmaz. Bizə lazımdır ki, kişinin pulu qayıtsın, cəmaatın pulu qayıtsın. Cəmaatın pulu qayıtmalıdır. Elnarə xanım, deyəsən, bayaqlarım emosionallaşdınız bir balaca belə. Valla, emosionallaşdın deyəndə belə çox qəribə insanlar var. Əvvəla, hər kəsənin sözün həqiqi mənada bir haqqı var da. Bu əziyyət çəkib, zülüm çəkib. Məsələn, mən 2 gündür toydayam. Mən bilmirəm ki, ayaqlarımı hardan asım, başımı hardan asım. O qədər qorxum ardında. İndi bir baxın, bunda bu boydana qüsur olduğu halda, ay kişi, adında kişi adı var. Bax, sən bu xanımı necə, bax, nətər hansı parametrdən baxdın sən bunu Allahdında? Çox qəribədir. Yəni ki, mən şəxsən, mənim öz yaxınım olsun, evladım olsun, yap, and olsun Allahın izzəti cəlanına ki, mən bağışlamaram. Bax, niyə bağışlamaram? Yenə deyirəm, qıçın sınıbsa, nəsə oldusa, gedək sənə yardım eləyə bilək ki, hə. Düşüncəli insan, ay, mən bütün ümumiyyətlə efir qarşısında əyləşən müəyyən üzr istəyirəm ifadəmə görə də və bu emosiyalar hissinə ki, danışıram. Necə qadın olasan, kişi olasan, Allah Taala yaradılan varlıqların ən içərisində alisin, ay hacı qurban olun, insan yaradıb da, elədir. Bu insan necə, sən necə şərəfsizliyə eləyə bilərsən? Ya təksə bu iş olmasın, bu xaba, burada 5 manat pul var. Bax, qardaş, bu sən döyür axı. Sən bunu əli yatıb niyə götürürsən? Sən gedib bu telefonu niyə götürürsən? Ya ümumiyyətlə, sən xalqıb görsən ki, bunun danışığı yox. Zülümlə bu əli ilə gözünün torşu gedir bizim o kətdə arvatlar. Bəli, gözünün nuru gedib, bəli. Gözünün nuru gedir. Sən nətər Allahsızlıq, pirsizliyi eləyəsən, sən bu adamın pulunu alasan və deyəsən ki, rahatçılıqla da, öz də dil boğaza qoymadan da, mən bilmirəm ha, mən lap doğmam olsun, yaxınım olsun. And olsun Allaha ki, yenə dirim bağışlamaraq. Yəni, qardaş, sən bunu necə alıb deyə bilərsən? Sən bundan utanmadın. Qadın adından utanmadın, kişi. Qadın adından utanmadın mı? İndi bu gerişi olmayan, zaur olmayan bu qadın idi. Bax, nə gözəl bir nöqtəyə gəldiniz. Yəni, bu işıqlanmasaydı, şəkil görsən məsəydi, demək ki, bu adamların haqqı beləcə yeylə gedəcək. Yəni, tapdanacaqdım yəni. Zaur, belə adamlar qəribədir ki, belə adamlar bu dəqiqə cəmiyyətdə çoxdur. Məsələn, məndən olsa, məndən bir qanun istəsələr, mən şəxsən bu insanların əllərini kəsərəm. Məndən qanun istəsələr. Mən bir şey söyləyim. Yəni, elə şeylər var ki, əl kəsilməkdən də betərdir, inanın mənə. Baxın, məhz bax, bu oğrular var, hansı ki, bax, burada indi baxın, telefonları necə götürürlər. Onun vicdanı kəsildi. Bir qadın qadınlığına necə sığdıra bilər? Yox, belə bir yalnız. Bunu həbs ediblər mi, tutublar bunu? iPhone-u uğrayan artıq həbs ediblər, tamam, bravo. Bütün sistem təbii insanda. Polislərimiz artıq onu həbs edib. Yəni ki, bilmirəm, indi iPhone-u qaytarıb-qaytarmayıb, amma həl-hazırda deyilənə görə birini həbs ediblər. Mən bilmirəm, dəqiq indi hansı polis bölməsi həbs edibsə, biz onu da araşdıraq. Bəlkə elə öz qohumlarıdır, yalandan zəhvurub deyirlər ki, görüntüsünü verməyək orada. O qədər elə şey ola bilər ki, yayındırmaqdan ötürü qəsdən zəhvurub deyə bilərlər ki, bizim kimsə qohumları, inanın mənə, zəhvurub deyə bilər ki, təki o orada görsənməsin. Onu həbs elədilər, yəni o video oradan götürülsün. Elə şey yoxdur. Hansı polis bölməsi həbs eləyibsə, biz də əlaqə saxlayaq. Dəqiqdirsə, biz çıxardaq onda videonu. O ta ki, o dəqiq olmayınca, biz onu çıxarda bilmərik oradan. Rəsmi məlumat almayınca. Digər oğurluq, qadın, baxın. Bir kişi ilə girirsən mağazaya, sən özünə necə sığışdırırsan bunu? Gül kimi də geyinmisən, əynində kürkün, çantan, ayaqqabın. Heç baxsan özünə deyərsən mi ki, bu adam oğurluq edər, yoxsa yox? Ayıb deyilmi ki, qadınlığınıza necə sığışdırırsınız siz bunu? Oğurluqla geyinib də o əyninə paltarı. İnsanın hər şeyə gedə bilər, amma bir şərəfi mənəviyyatı getsə, qurban olum.
Bu heç nə ilə qayıtmayacaq. Tamamilə razı. Qayıtmır, qardaş. Amma o insan... Az qalırsan, pul o... gəlir, ayaqqabısız qalırsan, paltarsız qalırsan, imkansız. Bütün imkanlar əldən gedə bilər, ölə bilərsən, dirilə bilərsən. Amma bir insanın ki, mənəviyyatı, şəxsiyyəti, mənliyi getdisə, qardaşım, bunu heç bir pul qaytarmır. Mümkün deyil, tamamilə razı. Əslində... Bir məqam var, əgər biri, məsələn, mən hansı halda o oğurluğu belə deyək, bir insan doğrudan da acılıq və səfalət içərisindədir. Əlin atır bir çörəyi götürür, oradan qopardır, yeyir. Bu başqa şeydir, bu başa düşüləndir. Və yaxud da bir marketə girib, görür ki, acdır, balalar acdır, oradan bir... Olmaz, olmaz. Əslində mədəni uğurlar var. Bir dənə var cismani, zahirən uğurlardır. Biz görürük cismani uğurlardır. Bəli. Əsas odur ki, insanın mənəvi, xanım çox gözəl nöqtəyə toxundu. İnsanın bir barmağının olmamasını o eyib gətirməz. Bəli. Bu xanım bizim üçün eyibli və qüsurlu deyil. Gətir. Ona biz fikri çatdırmaq üçün indi qanunda təsbit olunub gözdən əlil deyirlər də qanunda. Bəli. Nit qüsurlu. Bəli. Amma üzr istəyir. Məhdudiyyətli şəxslər deyirlər. Məhdudiyyətli. Bax inanın ki, amma baxmayaraq çox kişilərdən, çox qadınlardan öz zəhməti ilə, halallığı ilə məşğul olur. Muncuq düzür adam, muncuq düzür. Baxın görün Zəhur bəy, o heç kimə möhtac olmamaq üçün Allahın buyurduğu halal ruzi ilə məşğul olur. Bu alqışa layiqdir. Bir insanın ayaqları yoxdur, eyib deyil. Bir insanın dili ümumiyyətlə danışa bilmir, ümumiyyətlə gözü görmür, eyib deyil. Eyib olan məsələ insanın əxlaqının yerində olmamasıdır. Tamamilə doğru. Tamamilə doğru, tamamilə doğru. Əxlaqında məhdudiyyət olmasın. Baxın, burada bizim bir gəncimiz var, o videoları göstərin, axıra qədər göstərin. Qoy rezil olsunlar. Qoy ictimai qınağa tuş gəlsinlər, qoy rezil olsun. Deməli, bir uşaq 9 yaşındadır indi hal-hazırda, qız uşağıdır. Anadan alınıbmı deyək, bilmirəm dəqiq içini. İndi biz birazdan bunu aydınlaşdırmağa çalışacaq. Ana atıbmı deyək, yenə bilinmir. Ata deyəsən, səhv etmirəmsə, dünyasını dəyişib, səhv etmirəmsə, deyilmi uşaqlar? Ondan da bir xəbər yoxdur. Və ata da götürür, verir bir qohuma. Qohumlar da o evin içərisində zülüm, zillət verirlər bu uşağa. Düşünün, elə bir əziyyət verirlər ki, dözülməzdir. Və birazdan studiyamıza gələcəklər və qulluqçu kimi evdə işlədilir, 9 yaşında bir uşaq. Zülüm verilir. Və birazdan onlar da gələcək studiyamıza, amma hal-hazırda deyim ki, Şəhriyarı seçdiyi qız onu bəyəndi mi yoxsa yox? O gün Həci də mənə səs göndərmişdi verilişlə bağlı. Dedi, səni öldürəcəklər. Nə qədərdim, səni öldürəcəklər. Səni öldürəcəklər. Niyə axı? Deyir, bəs qızı niyə göstərmədin? Qız indi bugün gələcək bura. Narahat olmayın. Gələcək. Görün, qız bəyənibmi Şəhriyarı yoxsa yox? Bunu birazdan biləcəyik. Eşitdik səsini, gördün mü? Allah'a qurban. Səni xilas eləyən adam budur. Xilas eləyəcək adam odur səni. Hər şeyini həll eləyəcək. Ona əbəs yerə zobun atası deməmişik ki, burada. Yaxşı. Zoba aid olmayan müayinələrdən keçirdik. Zoba aid olmayan müayinələrdən də. Çünki EGE baş sponsorumuzdur. Xeyr ola, baş sponsorusuz eləyin də. Sənə bir dənə oğul bəxş elədik. Nişabə hanı? Hə, burda. Nişabə burdadır. Ay, Nişabə. Yoxladın mı sən bu xanımları? Bəli, bəli. Hamısını yoxladıq. Əməliyyatsız müalicə edəcəyik. Xanımlardan hansını əməliyyat eləyəcəksiniz? Nişabə xanımı. Artıq biz danışmışdıq. Nişabə xanım üçün bir yaxşı olmayan sürpriz oldu. Nüşabə xanımın isə 2 ədəd düyünü var. 43 mm, 45 mm. Hormonları normaldır. Qaydalara uyğun olaraq əməliyyat planlaşdırırıq. İnşallah. Amma əməliyyatdan öncə yenə qaydalara uyğun olaraq incə ilə biopsiyası eləyəcəyik. Onu da düyünün, səndən başqa kimi eləyə bilir. Düyünün xassəsini mütləq öyrənməliyik. Bəli, üzdən də görsən. Eləyənin axtarıram mən başqa. İkinci sağ ol, sağ ol. Yəni, ikinci adam axtarıram, hələ tapa bilmirəm. Bunu sən eləyirsən də. Doktorumuz Ege Hospitalımızdadır. Böyük bir tiroid mərkəz var.
o mərkəz ki, o qədər mükəmməl qurulubdur. Mənlə bu gün ancaq dilimdən Ege düşmədi. Elə Ege. Ege də maşallah olsun, yaxşıların hamısını cəmləşdirib ha. Maqnit kimi çəkib özünə. Başlayırıq. Tonzilektomiya və adenoidektomiya əməliyyatı edəcəyik. Çox qısa sürür bu əməliyyat, 15 dəqiqəyə bitiririk. Ümid varıq ki, yaxşı olacaq hər şey. Əməliyyatımız uğurla başa çatdı, həm adenoidini, həm tonsilini çıxardı. Qayət uğurlu oldu əməliyyatımız. Daha yaxşı rahat nəfəs alacaq və xəstələnməyi də keçib biləcək. Sağlamlığına qovuşdu deyə düşünürük. Dəhşətli avtomobil qəzasında bir ailənin 4 üzvü həlak oldu. Azərbaycanda qeyri-adi hadisə, ürəyi sağda olan körpə doğuldu. Şəhriyarın seçdiyi qız son qərarını verdi. Özünü makler kimi təqdim edən Polad niyə üzə çıxmır? 9 yaşlı uşağa işgəncə verən kimdir? Amansız insanların əlinə düşən qızcığazın aqibəti necə olacaq? İradə 40 ildən sonra valideynlərinin axtarışına çıxdı. Mən elə bir zibilliyə atılmışam, polislər tapıb təhvil verdilər. Əqli cəhətdə problemim var idi. Qadını bu addımı atmağa nə vadar etdi? Kameraya düşən oğurluqlar, anban görüntülənən oğurların üzünü siz də görəcəksiniz. Bütün bunlar birazdan bizimlə səndə. Bəli. Birazdan görəcəksiniz bütün bunların hamısını və həmin oğurluqları edən insanlardır. Ekranlarımızda qalsınlar, çünki onlar görsənməlidirlər ki, bir daha belə şeylərə əl atmasınlar. Mən istəyirəm studiyamıza Günayı dəvət edeyim uşağı ilə bərabər, körpəsi ilə bərabər. Zəhmət olmasa Günay gəlsin studiyamıza. Gəl Günay, gəl. Əyləş zəhmət olmasa. Və Şəhriyarın bəyəndiyi qız da birazdan gələcək studiyamıza. Diqqətlə izləyin, görəcəksiniz. Görək nə məsələdir. Günaya keçməzdən öncə onu söyləmək istəyirəm ki, əslində Şəhla xanım Qəbələdən gələn həmin o qızı çox bəyənmişdi. Biz hamımız onu çox bəyənmişdik. Və sadəcə olaraq Şəhriyarın seçimi, mənim üçün fərqi yoxdur, hər ikisi gözəldir, hər ikisi yaxşıdır. Şəhriyarın seçdiyi, bəyəndiyi qızsa bugün öz qərarını söyləməlidir bizə ki, görək nə deyir, onun qərarı nədir. İndi gələcək studiya, amma o günlərim, bizdə bir söz var, suluxu düşmək. O günlərim Şəhriyar ikinci qızı seçən kimi ananın elə bir suluxu düşdü. Hə? Mikrofonu zəhmət olmasa götür. Helədir. Yapış olam da, deyirəm qayda. Yox, ona görə yox. Sənin qəlbində birinci yatmışdı. Hə, yaxşı idi. Mən xoşladım. Turanə. Yatmışdı mı qəlbində? Yatmışdı. Hə? Yatmışdı. Xoşun gəldi mi? Gəldi. Bax, bir ana kimi mənə maraqlıdır. Sən istəyərdin ki, hansı alınsın? Birinci gələn. Hə? Allahın bir yazısı var, Allah'a qurban. Orada mikrofon var, hamın ürəyincə oldu elə bil, hə? Yoxsa yox. Bax, düzünü deyin, siz iki qızın ikisini də görmüşsünüz burada oturanlar. Salam aleyküm. Şəhriyar deyir ki, mən anam, mən səhv elədim deyir. Birinci qız gəldi, mən onu tanımadan, onu deyir, yola saldım. Tanımadan yola saldım, mən səhv elədim deyir. Elə mi dedi o? Hə, indi bu dəqiqə elədir. Anam deyir, kim istəyir, qoy o olsun.
Hətta. Hə? İndi nə gözünə dönüm o qəbələdən gələn qıza deyək, indi mən də gəlirəm. Allaha qurban olum. Bəs Allah yetirib də bu yazını yazıb göndərib sənin üstünə. Və bunu niyə belə qaytarırsan da la? Yo, deyir, mən onu tanımadan deyir, o elədim, deyir. Mənim üçün deyir, problem yoxdur. Mən deyir, istəyirəm hər şey qanunla, dədə baba qaydası ilə olsun. Ona görə mən deyir... babam deyir, istəyir ki, birinci olsun. Bilirəm, deyir, anasından da xoşu gəldi. Ailələrindəndir, xoşu gəldi mənim anamın. Canım, ədə, canım, oğuldur bu, Allah haqqı. Ey... Bilirsiniz niyə? Çünki ana, bu qadın, bu xanım daha çox evdə qalacaq. Bunların axı həyat tərzi tamam başqa cürədir, düşüncələri tamam başqa cürədir. Bu uşağı öz gözünün qabağından heç vaxt heç yerə qoymuyub bu qadın. Gözünün qabağında elədi, elə deyil Şəhlana. Danış da bir, danış. Nətər böyütdün onu, necə böyütdün, bax, hansı əziyyətləri çəkdin. Bir bunları danış bizə. Hə, danış Şəhlana, danış. Biz... Mən özüm Ağdamlıyam, Kəlbəcərə getmişəm. Oradan qaşqın düşmüşük. Hələ də ev verilməyib, amma veriləcək. İnşallah. Bu dönə növbə deyil. Yəni, balacaydı da, körpəydi gələndə, əziyyətlə saxlamışam bir otaqda zülümlə. Neçə uşağın var? Bir qızlı kişi. Bax, o gün biz buradan çıxanda, aşağıda, bizim polisin yanında, mən deyir, balacaydım, atışmaydıq, müharibə vaxtı gəlmişik. Ermənilər yəni atırdılar, onu belə göstərirdi yəni. Elə mən də helə olmuşam. Düzdür, mən bu boyda da öyləydim, mən böyüyüydüm yəni oradan gələndə. Deməli, bir zülümlə, əziyyətlə bunu böyütdünüz balalarınızı. Gəldiniz Mingəçevirə yerləşdirdiniz. Hə, gələndə Mingəçevirə. Çox yerlərdə qaldınız, evsiz, eşsiz qaldınız. Qalmış. Bilirəm bunun hamısını. Allahın köməkli ilə inşallah, yəqin ki, əlaqədar təşkilatlar da, yəqin ki, qaçqın və məcbur köçkünlərin işi ilə əlaqədar komitədədir də sizin işləriniz mənzil oradan veriləcəkdir. Bilirəm, özüm Mirbana ərzə vermiş ilə, amma ondan da əlavə hələ birinci övladlarının xoşbəxt olmasını istəyirlər. Və inşallah ki, bilirsiniz, siz o qadınla aşağıda görüşdünüz. Bax, həmin günü biz buradan düşdüyə aşağı, 5-ci gün. Aşağıda görüşdünüz. Mənə qəribə gələn bir iki nüans oldu. Açıq deyəcək. Nömrə verdi, ad vermədi, biz də qaldıq evdə elə belə. Buranı da yığmağa, nə bilim, ehtiyat. Yox, o belə arxasını çevirib dayanmışdı, o sizi görmüşdü. Mən çevirtdirdim ki, qadın budur, anası budur. Düzdür, düzdür. Və xatırlayırsınız mı həmin dəqiqəni? Mən biraz incə orada tutuldum. Çünki özünüzə dayanıblar, görürb də bu qadını, efirdən də görürb, burada da görürb. Biz getdik görüşdük. İkinci mənim xoşuma gəlməyən məqam nə oldu? Qızın 17 yaşı var, qızın hələ 18 yaşı yoxdur. Deyil mi? 20 yaşı var, və dedilər 17 yaşı var. İkinci gələn, 20 yaşı var onu. Sonra onlar rus dilli idilər. Yəni, qız rus dillidir, Rusiyada böyüyübdür. Sonra qız aşağıda heç bilmirdi ki, o bura nə üçün gəlibdir. Mən belə başa düşdüm, deyilmi? Bilirdimi? Bəs burada dedilər ki, xəbəri olmayıbdır. Yox, yox, xəbəri var, heç yox. Xəbəri var idi. Və görüşəndə də aşağıda belə elədi o qız. Birinci qız. Onunla görüşəndə belə elədi, sonra belə elədi əlini. Bu da sevincək dedi ki, belə elədi, belə göstərdi. Yəni ki, o aşağıdakı məqam mən xatırlayıram. Və sonra qadın mənə çəkildi, dedi ki, bu şodur mənə. Xatırlayırsınızmı? Onda ümumiyyətlə belə tutuldum qaldım. Dedim, bir insanın taliyyə ilə oynamaq olarmı? Necə yəni şodur? Yəni ki, biz uşaqıq burada. Burada biz neçə toylar eləmişik. Kimsəsiz insanlara, evi olmayanlara, eşi olmayanlara, atası anası olmayanlara o necə şov ola bilər? Yəni, bu insan həyatı ilə necə oynamaq ola bilər? Və ya da sizin qızınızın həyatı ilə necə oynamaq olar? Özünün də belə uşağı var da, evdən vırıb qoltuğuna gəlib. Evdən çıxanda bilirdi ki, qızın ara gətirir. O televizora baxıb çıxmışdı. Bəli.
Elə belə çıxmamış ki. Ən azı. İndi birazdan onlar da gəlsinlər, qərarlarını desinlər. Bəlkə gəlib deyəcəklər ki, biz də istəmirik, xoşumuz gəlmədi, oturduq, fikirləşdik. Bəlkə elə ona görə zəhv vurmayıblar, bilmirəm. Yəni ki, nə baş verdiyini bilmirəm, amma indi Qəbələdən cavab gələcəkmi, yoxsa yox, onu gözləyəcəyik hər halda. Və sonra bir 28-29 yaşında da bir qız zəhv vurmuşdu. Biz dedik ki, 28 yaş istəmir, özündən yaşca aşağı olmasını istəyir. Yəni bir xanım da vardı, 28 yaşı var idi. O da məhz işarət dilini bilir. Ha, yox, yox, başqa bir insan vardı. Biz fikirləşdik ki, o da işarət dilini bilməyinə baxmayaraq, amma bu dedi ki, mənim 26 yaşım var, 28. 27-28, 28-ə keçdi artıq. Sentyabrda 28-ə keçdi, hə. O qız da var, belə bir qız da var ki, məhz o da işarət dilini bilir. Mikrofona danışaq da, anam. Bir yaş olar. Bir yaş olar da yekə, yanı çox yox. İndi bilmirik də, Tərəni xanım, o kim idi zəhv vurmuşdu, bir nəfər də vardı elə bir insan. Aha. Bunun da 28 yaşı var. Bir şəkillərini atsınlar onlar da, yaxşı mı? Tamam mı? Aydındır. Günay, xoş gəldin. Mikrofon var orada, götür. Günay. Bəli. Biz maksimum dərəcədə çalışırıq ki, sənə dəstək olaq, kömək olaq. Həm uşaqlarının təhsili ilə bağlı, həm hər şeylə bağlı. Xatırlatma verim ki, Günay 16 yaşında İlham adlı bir bəylə qoşulur, evlənir. Və hansı ki, İlham da evlənib boşanmışdı. Və ondan evlənir. Ondan iki uşağı dünyaya gəlir. 7-8 ilə yaxın bir evlilikləri olur. Evlilikdən sonra boşanırlar, sonra Günay gəlir, uşaqlarını da götürür. Daha doğrusu uşağı verirlər həyat yoldaşına. Şəhriz. Həyat yoldaşına verirlər. Daha sonra isə o da uşaqlarını görmək adı ilə götürür, gətirir Bakıya və Bakıda qoyur ümid yeri uşaq evinə. Bir kişi ilə də ailə həyatı qurur, rəsmən. Yox, qoymuram. Yəni, müvəqqəti, amma 3 ay qoymuşdum. Yox, 2 ay. 2 ay. Hə. Ən azı 2 ay. 4 ildən sonra. 4 ildən sonra. Yaxşı, atam, yaxşı. Günay. Sonra rəsmən ailə qurdun ki, deyimə qızım, qov burada dursun o, narahat olma. Saxla qucağında sən, rahat saxla qucağında. Və rəsmən ailə qurduğunu söylədin, rəsmi şəkildə. Bəli. Və ondan da bir övladın dünyaya gəldi. 3 uşaq da səndədir. Və sən Rəfiqəngildə qalırsan, deyilmi? Bəli. Bu uşağın da atası ilə bərabər olduğunu söylədin. Bəli. Deyilmi? Yəni, anası başa düşdüyündə nə baş verir? Hə? Başa düşdün mü? Hə? Gəl, özü demişdi ki, çıxacam. Və sənin ikinci həyat yoldaşın gəlir studiyamıza. Bəli. Və o bir aydan çoxdur ki, öz balasını görmür. Və siz necə bir yerdəsiniz? Çünki tutulmuşdu. Amma ondan qabaq da görmürdüm deyir. Görürdü, yanımdadır. Bütün evlərdə, yəni xəzəkaları danışdıra bilərsiniz. Və deyir ki, deyəsən, deyir ki, siz qaçırsınız nədənsə, uşağı götürürsünüz, çəkilirsiniz, yoxa çıxırsınız. Anası qoymur da, yox. Gəlsin studiyamıza, zəhmət olun. Üzünü görsənməsini istəyirmi adam? Mən bir danışım özünə.
ailə qurduğuma heç bir vaxt peşman olmamışam. Başa düşürəm ki, İndi çox ana qəbul eləmə. Mən onun valideynlərini çox yaxşı başa düşürəm, Günay. Yəqin ki, sən də yaxşı başa düşərsən. Çünki bilirsən, bir oğul böyüdür insan. Bax, görürsən, ana, şəhlə ana oğlunu evləndirmək istəyir. Və nə qədər narahatdır onun həyatından. İstəyir ailəsi ailəsinə uyğun gəlsin. İstəyir, bilmirəm, biz səhv mi edirik, düz mi edirik. Bəlkə seçim insanın xoşbəxtliyinə buraxılmalıdır. Mən onu bilmirəm, amma bilmirəm ki, bir şey bildim ki, sənin gözündə qəribə bir xoşbəxtlik əmələ gəldi o içəri girəndə. Elə səndə də, Ramin? Bəli. Mikrofonu götür zəhmət olmasa. Sən niyə tutulmuşdun? Niyə? İnzibata həbs olmuşdun. Nə ilə bağlı? 505, polisə müqavimət. Polisə müqavimət. Aydındır. Keçmiş olsun. Sağ ol, Allah razı olsun. Evdə yandırıb qaçmışdınız. Bəli, elə bir şey də olmuşdu. Bu günlərim nə qəribə bir şey olub. Deməli, pola zəhvurur. Cəmatın pulu mənim sən pola zəhvurur belə. Hə, eləmişəm də. Hə, Allah şeytana lənət eləsin. Yox, onu mən də demirəm. Yəni ki, o təbii ki, etdiyinizin müqabilində təbii ki, cəzasız qalmayacaqdınız ki. Yəni ki, bu olmalıydı və oldu da. İndi bax, sən bu xanımla təkrar bərabər yaşamaq istəyirsənmi bir yerdə? Bəli, bəli. Yəni 2-3 gündür də zəng vururam, zəngimi cavab vermir. O 2-3 gündür biz saxlayırıq burada, gəlir, gedir. Əziyyət çəkirik burada, zülüm çəkirik. Bəs sənin valideynlərin? Mənim valideynlərim Bu cavan oğlansan, evlənə bilərdin subay bir xanımla, ailə həyatı qura bilərdin. Yəni bu tablo tamam başqa cürə görsənə bilərdi. Düz deyə, yəni ortada bir övlad var, siz rəsmi evliliyə girmişsiniz. Bəs inandıra bilmədinizmi evdəkiləri, yəni ki, siz onunla xoşbəxt? Mən inandırmışdım, evimə də almışdım, sadəcə olaraq günah yaşamaq istəyirəm. Dedi ki, yəni mən o bir iki uşağımı da istəyirəm, gedək başqa yerdə qalaq, yəni kirayda qalaq, onları da gətirək, yanımızda saxlayaq. Sən razılaşmadın? Yox, mən razılaşdım. Sıxdıq, getdik, kirayı tutduq, qaldıq. Sadəcə olaraq özü problem yaratdı, yəni mənim bir şey yox. Nə problemi yarattın ki, Günay? Niyə problem yarattın? Yəni, kirələrdə qalmağımız, yəni ki, uşaq, bu... Yəni... Sən nə istəyirdin? Sən nə istəyirdin? Səni olduğun kimi iki övladla qəbul edən bir subay oğlan, hansı ki... Yəni, evimə də aparmışdım. Bəli? Evimə də aparmışdım, yəni qəbul eləmişdim. Ailəsinə də aparmışdı. Bəli, bəli, qəbul eləmişdim. Bax, əgər sənlə və sənin həyatınla oynamaq istəyən, sənə bir keçici bir həyat kimi baxmaq istəyən bir oğlan olsaydı, birinci sənlə rəsmi nikaha girib o sənədinə ailəli peçatını vurdurmazdı. Bəli, bəli. Deyilmi? Övladlarını qəbul etməzdi, deyilmi? Mən bəlkə səhv deyirəm. Hansı, bax, burada oturan ana, anangil qəbul etmişdilərmi, Ramin? İlk öncə xeyr. Sonra qəbul elətdirmişdim. Bəli, bəli, özüm elətdirdim. Yəni, dedim, istəyirəm, sevirəm. Aha, hansı ana, bax, burada oturan analar var burada. Kim övladına yanında iki dənə böyük uşaqla gəlmiş bir xanımı qəbul eləyərdi? Kim eləyərdi? Bağışlayın, məni qadan alın. Mənim oğlum bağışlayın, yenə üzr istəyirəm. Əskərdən gələndə üçüncü ailə quran özümü qovumu istədi. Mən razı olmadım. Qoymadın almalı. Yox, indi də subaydı. Həmin oğlun. Bəli. O qızı almadın deyə indi də subaydı. Urusun qızının adına, həmin qızın adını verdi. O da rəhmətə getdi. Həmin qız rəhmətə getdi. İndi sənin içən oğlun o oğlundur? Yox, yox, yox. Böyük oğlun. Böyük oğlun. O evlənmədi mi? Yox. Heç vaxt evlənmədi? Rusiyyətdə evlənmişdi. O qızın adını da ona qoydu. Sən qoymadın. Peşmansanmı indi qoymadığına görə? Yox. Yenə yox. Mən istəmədim. Sözünü deyib durub, yəni, yox. Nəyə görə verdi? Ailəsinə niyə verdi? Bilirdilər, ailələr də bilirdi. O üçünə getdi, bir dənə də qız oldu, həmin qızın. Onu sürəyə rəhmətə getdi. Mən razı olmadım, üçüncü ailə. Yəni, üçüncü ailə sənin oğlun olacaqdı da? Dördüncü olacaqdı. Da onu kim qəbul edər ki? Mən qəbul etmədim, bağışlayın. Qız ondan sonra birinə gənə getdi. Dörd dənə. Yox, bu artıq başqa məsələdir. Yəni ki, bu vərdişkarlıqdır, bu artıq evlənmək deyil. Bu ailəlik deyil, bu artıq. Yəni ki, Ramin, indi
ailənizin özünüzü ailə kimi görürsünüz ümumiyyətlə? Bəli, mən görürəm. Sən görürsən? Bəli. Sevirsənmi bu xanımı? Bəli, bəli, sevirəm. Bu qədər insanın içində bu insan etiraf. Nə deyirlər xanım? Bax nədir? Nədir? Yenə başını yellədin. Nədir? Yo, valla, deyir danışırsan olursan pis kişi, danışmırsan olursan yaxşı kişi. Hər yaxşı insan... danış, qoy pis kişi kimi qəbul eləsinlər. Yox, sözsüz. Pis danışıb yaxşı kişi olmaqdansa yaxşı danışıb elə pis kişi kimi qəbul eləsinlər. Bu neçə illərdə biz çalışmışıq ki, öz tərbiyə aldığımız kimi və yəni bu xalqa, cəmiyyətə, ətrafa, yəni o mənfi enerji saçmadan, yəni kiminsə evinə, ocağına, yəni o haramlıq qatmadan, yəni biz belə yaşadıq, belə gördük və ben bunu təmsil eləyirik. Mən təbliğ edirəm. Bəzən deyirlər ki, bəzən ağıllı-ağıllı danışır. Ağıllı-ağıllı danışmalıdır da. Yəni demirəm ki, get əxlaqsızlıq elə. Demirəm ki, get oğurluq elə. Normal danışmalıdır. Bu insanlar çox qəribədir. Məsələn, bu xanım adətən mənə deyirlər ki, sən bəylərin tərəfində. Mən bəylərin tərəfində danışmıram. Mən danışmıram. Allah rızası üçün danışıram. İndi 5 dənə 10 dənə belə beli bağlı xanım, belə ağsaqqal, yəni kimi gətirirsiniz gətirin də. İndi görəyin, bu xanım düz eləyirmi, yoxsa səhv eləyirmi? Yox, onu biz baxın. Deyə bilmərik də, baxın. Yox, bir şey var da, hər şeyi malalamaq xoşlayırıq da biz. Biz onu yoldaşında gördük keçən dəfə burada, o İlham. Biz birinci gəlirdi, otururdu burada, evlatlarını istəyirdi. Biz hamımızı yükləndik o qızın üstünə. Amma artıq İlham bura gələndən sonra bizim hansısa bir bizim qabağımızda bir canlandı bir şəkil. Biz başa düşdük ki, nənə yerdədir. Biz də hamımız burada. Yox, indi İlham indi məsələn burada yoxdur. İlham... Nə oldu? Sənin övladların üçün mübarizən bura qədər idi. Bax, mən onu demək istəyirəm. Bala üçün mübarizən bura qədər idi sənin. Bilirsiniz necədir? Bu alınmır. Biz heç kəsi ayrıldığına görə heç kəsi biz bilmirik heç kəsin ailəsini. Bilmirik o insan nə yaşayır. Biz hamımız bilirsiniz ha, mühakimə eləməyə hazırıq. Ha, bu ayrıldı. Siz yaxşı baxmırsınız xanımın hərəkətinə. Yox, mühakimə, yox, bir şey, bir dəqiqə, bir dəqiqə. Yəni siz danışırsınız, elə bil ki, bu üzr istəyirəm ifadəmə görə. Elə bir məntiq var da, qurban olun, bir məntiq var. Yəni bu bəy bu xanımı alıb. Bilə-bilə ki, iki dənə uşağı var. Elədimi? İndi gəlin belə eləyək də. Bəs bu sizi hər halı ilə yəni qəbul elədiyi halda sən onun hər halından nədən incidin ki? Nədən incidirsən ki? Alo, mən bundan razıyam. Reklamlarımız var qarşıda. Reklamlardan dərhal sonra buradayıq. Və 9 yaşlı bir uşağa niyə zülm edilir? Və bir 10-12 yaşlarında bir gəncimiz bizə bir video müraciət, bizə deyincə mən bir video müraciətini gördüm, orada bizim adımız da keçirdi. Ona görə uşaqlara söylədim ki, o videonu həmən endirsinlər və biz onu təqdim eləyək. Oxuya bilmədiyinə görə, təhsil ala bilmədiyinə görə, deyilənə görə Hacı Qabulda məktəblərin birindən çıxarılıbdır ki, səni biz öyrədə bilmirik, ged evə, oxuma. Bilmirəm, bu uşaq nə dərəcədə düz deyir, səhv deyir, amma birazdan o videonu görəcəyik biz. Səhv emirəmsə, kanal 24-də idi o video yayımlanmışdı, və bu videonu gördüm, bəli, Ekspres xəbərlərdə yayımlanmışdı və orada bizim də adımız keçirdi, elə deyilmi uşaqlar? Mənə maraqlıdır ki, onu Hacı Qabulda məktəbdə öyrədə bilməyən müəllim uşağı məktəbdən uzaqlaşdırmalıdır mı? Başa düşə bilmirəm bunu. Dəstəyi ilə bizə gələn müayinə və müalicə üçün gələn yeni körpənin adı Hacıyev Hüseyindir. Hüseyin 3 yaş yarımdır və onda 2 müayinələrə görə uşaq serebral ifilci diaqnozu qoyulub. Amma buna baxmayaraq biz onu tam müayinə eləmək üçün kompüter tomografiya, ensefalografiya müayinələrini göndərdik. Çünki əgər uşaq serebral ifilci olan uşaqlarda qıc olma sindromu olursa və yaxud da hər hansı bir yanaşı xəstəliyi olursa, onların müalicəsi gecikir və çox vacibdir ki, bunlar kompleks şəkildə müayinə olunsun və müalicələr düzgün aparılsın və sonra bərpa terapiyasını düzgün vəziyyətdə keçsin. Və 1-2 gün ərzində biz onun müayinələrini bitirəcəyik, cavablarımızı alacağıq. İnşallah ki, bizim Hüseyin balamız da qısa bir müddətdə yeriyəcəkdir. Dəhşətli avtomobil qəzasında bir ailənin 4 üzvü həlak oldu.
Azərbaycanda qeyri-adi hadisə. Ürəyi sağda olan körpə doğuldu. Şəhriyarın seçdiyi qız son qərarını verdi. Özünü makler kimi təqdim edən Polad niyə üzə çıxmır? 9 yaşlı uşağa işgəncə verən kimdir? Amansız insanların əlinə düşən qızcığazın aqibəti necə olacaq? İradə 40 ildən sonra valideynlərinin axtarışına çıxdı. Mən elə bir zibilliyə atılmışam. Polislər tapıb təhvil verdilər. Əqli cəhətdə problemim var idi. Qadını bu addımı atmağa nə vadar etdi? Kameraya düşən oğurluqlar. Anban görüntülənən oğurların üzünü siz də görəcəksiniz. Bütün bunlar birazdan bizimlə səndə. Sizin məsələyə qayıdacaq. Atam, Ramin, neçə yaşın var sənin? Mənim 25. 25. Bəli. Sən bu günə qədər heç sevmədinmi? Yəni heç bir qarşına bir insan çıxmadımı? Yəni ki, onunla ailə qurasan. Məs indi ananın da arzuları var idi, atanın arzuları vardı. Deyilmi? Yəni baxma da, yəni nə qədər düzdür, biraz belə o belə şuluq uşaqlara oxşayırsan. 100% uşaqlıqda da. O şuluq uşaqlar olur belə, belə. Dəcəl, şuluq. Davranış pozuntusu deyirik biz ona. Pərdəni yandırır, hər şeyi qırır, dağıdır. Yuxarıdan endirə bilmir. Axırda gedir polislə savaşır, camaatın evini yandırır və belə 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 belə. Daha sonra da alam dəyərdir. Şəxsiyyət pozuntusuna çevrilirlər. İnşallah ki, yəqin ki elədiklərindən sonra bir peşmançılıq hissi keçirsən də Ramin. Yəni bundan qürur duymaq olmaz ki. Xeyr, xeyr, bəli, təbii ki. Ramin, sən birinci gələndə söylədin ki, mən uşağımı götürməyə gedirəm. Bəli, bəli. İndi isə razıdırsa, yəni özü istəmir. Sən istəmirsən Raminlə bərabər getmək? İstəmir, yəni 2 gündə yazıram, istəmir, cavab yazmır. Mikrofonu elə oynatmıyıq da. Ürünə görə səbəbi nədir? Səbəbi yoxdur, səbəbi rahat yaşamaqdır. Yəni, Ramin bəy, siz əsəbləşəndə əsəblərinizi necə idarə edirsiniz? Heç cürə idarə eləyəmir. Bəli, bu bəllidir. Yandırır və döyür də, 2 dənə şey var, yəni adamı... İşləyirsiniz hal-hazırda, siz işləyirsiniz? Mikrofonu oynatmıyıq da, Ramin, danışırsan saxla biləcəm. Harada işləyirsiniz? Özüm taksi işləyirəm. Taksi sürücüsüdür. Hər hansı bir şeydən... Vay halına sənin taksinə oturanların. Hirsləndin, satam, aparıb çırpacaqsan divar adam. Elə şeylər. Yox, eləmirəm. Əvvəllər eləmişəm, indi eləmirəm. Ramin, sən Sid Qürəkdən mi istəyirsən bu qadınla bərabər yaşamağa? Təbii ki, bəli. Yəni... Günay, sən inanmırsan mı ki ona? Yəni səbəbi ki, nədir Günay istəmirsən? Günay, sən niyə istəmirsən? Sən niyə istəmirsən? Yəni, bu cür oğul... Səbəbini dedim də. Yəni, bu cür oğlan... Bilmirəm, bəlkə bir əksik tərəfləri var, biz bilmirik. Zahir bəy, Ramin bəy əsrini idarə eləyə bilmir və Günay... Aydındır, Günayın da o xoşuna gəlir, biz bunu hiss eləyirik artıq. Yəni ki, o da Günayın xoşuna gəlməsə, ən az onun yanında olmaz. O əsəbini cilovlaya bilməməyinin, yəni onun ürəyincə olmasa, hər halda o adam onun yanında bulmur. İstəmir, amma yanında deyil. Niyə istəmirsiniz ki, bərabər yaşamağı? Yəni, dəfələrlə özünə şey eləyib, özünə qarşı deyib ona görə. Yəni, deyir ki, bir yerdə olmalıyıq. Uşaqlarla alınmır da bir yerdə olmalısın. Yəni, imkan dairəsində. Mən başa düşürəm. Bax, sənin o qədər çıxış yolların var ki, Günay. Sən çarəsiz bir vəziyyətdə deyilsən. Sənin uşağını atası İlham. Ürəyi yanır, partlayır ki, ver balalarımı saxlayın, sən də gəl. Zahir müəllim, o ürəyə yansaydı, bugünkü gün burada olardı və getməzdi. İnsafla danışaq, Günay. O bir aydan çoxdur ki, adam gəlir, gedir. Burada, bir aydan çoxdur, hə? Mikrofon var orada. Yəni, Şahin götürün zəhmət olmasa. Neçə vaxt o adam bura gəlir, gedir? Uşaqlarını istəyən ata, oğlan çoxdan gəldi, bir kişi kimi bəlkə də o oğlanla qarşılaşmamaq üçün o bura bugün gəlmədi. Bəlkə də, bəlkə də ola bilər ki, bəlkə indi şəxsiyyətini sıxışdırmayıb, özünə sıxışdırmayıb ki, ondan üzləşməsin burada. Pis mənada yox. Özünün xəbəri yox idi mən bilən. Çünki mən dünən yazmışdım sizə, qaynar xəttinizə yazmışdım. Heç bir xəbəri olmadı. Heç gəlsə də mən ona icazə verməzdim ki, onlar 3 nəfər bura çıxsınlar və burada nəyi müzakirə eləyəcəkdik? O nə bir abırçılıq olardı burada, deyilmi? Hal-hazırda adam gəlib ki, mən səninlə bərabər yaşam... Uşaqlar özü istəyirsə, özlərini danışdırın. İstəyirsə, geçsinlər. O uşaq deyir, Günay, bax, uşaq uşaqdır. Biz ona necə təbliğatı aparsaq, o uşaq o yöndə də gedəcək. Gəlin, bunu itiraf eləyək. Yəni, bilirsən, bu da cavan oğlandı, sənin də qızın böyüyür evdə. Sabahlarım, bilirsən, mən demirəm, söhbət onun qeyrətindən, namusundan, onun əxlaqından getmir, əstəfurullah. Amma insandır da, sənin evində bir qız uşağı böyüyür. Yəni ki, sənə heç kim onun şəraiti, hamı o şəraiti yaradır ki, gəl, get balanı da gör, səndə də qalsın, məndə də qalsın. Bu kompromisə gəlmək lazımdır. Sən 3 uşaqla Bakının küçələrində, evsiz, eşiksiz, nə etmək istəyirsən?
Hansı həyatı seçmək istəyirsən? Nə yaşamaq istəyirsən? Nədir sənin istəyin? Mən anlaya bilmirəm. Bəlkə burada oturan kimsə başa düşür bunu, hə? Var aranızda bunu anlamaq istəyənlər? Yox, Zarməl, mən ona heç bir vaxt verməyəcəm. Yox, söhbət vermək bu o demək deyil, sən başqa bir ölkəyə göndərirsən onu. Onsuz da o uşaqların ixtiyarı səndə də var. Mənim yanında getsin məktəbə. Evladım, bax, üzr istəyirəm, bax, sən oradan onu vermirsən, burada da ailədə problem yaranır da evladlarla, elə deyilmi? İndi siz gedin xoşbəxt yaşayın, burada nə var ki, onlar da gedin, gəlin, bir ortada bir normal verir. Yox, Zarbə, xoşbəxt yaşayın deyirik, görək ona tam olacaq o uşaqlarını verəndə. Burada hər kəs deyir ki, uşaqlarını verir, amma ana uşaqlarından ayrılmaq istəmir və hər bir uşağın da ana yanında böyümək olmalıdır. Mən sizlə razılaşa bilmirəm. Niyə sizə deyəcək? Ana yanında böyüməlidir. Verilişimizdən olan bugünkü pasiyentimiz də Leyla xanım da çox maraqlı pasiyentdir. Çünki Leyla xanım tipik bildiyimiz hamiləlik zamanı sırf təsadüf nəticəsində hepatitçi olduğunu bilib. Bilirik ki, vaxtında aşkar olan hepatit xəstəliyi sanki yenidən həyat. Və bir söz deyim ki, həmən keçəcəyik Fərux həkimə narahat olmasın. Xanım indi hal-hazırda studiyamızdadır. Şəhriyarın bəyəndiyi xanım studiyamızdadır. Gəlib və özü burada reklam bitən kimi həmən çıxacaq bura və öz sözünü deyəcək burada. Yəni, anası da sözünü deyəcək, özü də. Həmən keçək. Bəli. Həm dərman seçimində, həm müayinələrdə. Amma bütün bunlara baxmayaraq, Leyla xanım müayinə olunacaq. Virusun yükü, qaraciyyər testləri qərar veriləcək ki, virus qaraciyyərə zərər vururmu, döl üçün təhlükəlidirmi, xəstə üçün təhlükəlidirmi. Bizim əsas məqsədimiz hamiləliyi qorumaqdır, davam eləməkdir, hepatit olsa belə ki, uşaq sağlam dünyaya gəlsin. Amma istənilən halda ilk növbədə bizim üçün önəmli olan pasiyentin həyatıdır. Bütün diqqətimizi bu yöndə yönəldəcəyik. Uşağa hamilələrdə hepatitin yoluxma ehtimalı cəmi 4%-dir. 96% hallarda xoşbəxt sonluqla bitir deyək hamiləliyin sonu. Burada da çalışacaq ki, hər şey qaydasında olsun, həm xəstənin həyatı üçün təhlükə olmasın və eyni zamanda uşaq sağlam şəkildə dünyaya gəlsin. Və ətraflı məlumatımızı təbii ki, verilişdə verəcək. Bugün ATV-nin efirindən 3 yaş 8 aylıq Mürsəli Uğur balamızı göndəriblər. Uğur balamız çox belə mətanətli, çox belə bir əsil kişidir yəni. Amma bir problemi var, kriptorkizm problemi var. Bu kriptorkizm problemini də bir araşdıracağıq. İnşallah Allahın yardımı ilə adı nə olursa olsun həll eləyəcəyik. Ümumiyyətlə, kriptorkizm olduqca ciddi alınacaq bir uroloji xəstəlikdir. Bu nədir? Xəyaların normal yerində deyil, yuxarıda və yaxud qarın boşluğunda olmasıdır. Bunun ən böyük, bu xəstəliyin ən böyük fəsadı nədir? Gələcəkdə sonsuzluğa yol açır. Çox ciddi sonsuzluğa və ailə həyatında müəyyən problemlərə yol aça bilər. Və elmin gəldiyi nöqtə odur ki, bir yaşdan sonra əgər hər hansı bir şübhə varsa kriptorkizmə, mütləq müdaxilə olunmalıdır. Ona görə bütün valideynlərə deyirəm, vaxtı-vaxtında öz uşaqlarınızı yoxlayın, gecikdirməyin. Gələcəkdə bu uşaqlar gələcəyin ataları olmalıdırlar, gələcəyin əskəri olmalıdırlar. Ona görə daha diqqətli, daha məsuliyyətli yanaşaq öz övladlarımıza. Təşəkkürümüzü bildirir, Rəşadçı olan var olasan. Allah səndən razı olsun. Dəyərli həkim, dəyərli uroloq. Yəni, urologiyada nə varsa adama biz həmən deyirik ki, doktor, belədir, yoxsa yox, deyir, hə. Travmatologiyada da nə olursa deyirik ki, Vüsal, belədir, yoxsa yox. Vüsal, əgər dedisə ki, mənlikdir, narahat olma, qardaş, iki nəfər mənlikdir, deyilmirsən. Bax, o gün getmişdim Bərdəyə, Bərdədə, şey, nə deyim, tərcə. Bəli, nə bəli? İndi mikrofonu götür, görüm, nə olacaq bunun axırı? Tərcəni bilirsiniz, keçən izah edədim, çox böyük bir əməliyyat ehtiyacı var. Orada bir komanda işi olacaqdı. Nə vaxt olacaq bu? Ondan bağlı inşallah yaxın günlərdə məlumat verəcək. Tərcəni eynəmsən? Əməliyyatlarımız olur.
Hə? Əməkdarımız olub. Olub əməliyyatlarınız. Ha, bilirəm də canlı çəkirdik də biz onların hamısını da. Deməli, yeganə insandır ki, həkimdir ki, bunun işini ancaq 3 aydan sonra görmək olur. 4 aydan sonra görmək olur. 5 aydan sonra. Çünki orada reabilitasiya var. Çünki bir peşəkarcasına bir dənə olsun şikayət gəlmədi səndən. Həqiqətən də mən sənin keyfiyyətli bir işinə, sənin qabiliyyətinə, sənin o həssas yanaşmana heyranam. Halal olsun sənə. Çünki burada bir cürə, orada bir cürə olmur. Həkimlər var ki, burada bir cürədilər. Kabinetinin qapağına gedirsən, görsən, tamam başqa cürədilər. Adam baxır ki, qardaş, və bu Zaurun efirində və yaxud da başqa efirdə, məsələn, bizim efirdə görməmişəm. İnşallah ki, olmaz. Yəqin ki, olmaz. Mən arzulamaram belə şeylər olsun. Bizim həkimlərdə inanmıram belə şey olsun. Amma belə, bu efirə çıxıb gülən adam deyil. Bu dalıb da gəlirsən qapısına, adam niyə belə az qarı öldürsün? Niyə belə olsun ki? Yəni ki, səndə mən bunu görmədim. Heç bir zaman görmədim. Çünki sən çox mütəvazi bir insansan. Və indi xəstələrimiz də gəlib, birazdan dəvət eləyəcəm mən onu. Amma hal-hazırda Günayın situasiyası nədir? Günay çox sevir Ramini. Hiss eləyirik biz bunu. Ramini sevir. Balalarına görə bu sevgisinin üstündən xət çəkmək məcburiyyətindədir. Günay Raminlə o zaman ailə qurdu ki, onun uşaqları yanında deyil idi. Ərinin yanındaydı, İlhamın yanındaydı. Yox, ailə quranda. Bəli, yanımdaydı. Amma sonra siz ayrıldınız uşaqlardan, getdi atasının yanına. O, onda əməliyyat olanda. Ay, sağ ol. Yəni ki, bir balaca bu sənə rahatlıq oldu. Amma indi qəbul eləməməyinin səbəbi sən deyirsən ki, sənə şiddət göstərir. Yəni, mən uşaqlarımı istəyirəm yanında olsun. Görürsən, reklam arasında deyir, amma burada demir o şiddət məsələsini. İnsanlar var ki, bu şiddətdən zövq alırlar da, yəni biz bilirik, yəni belə adamlar var həyatda. Biz bir adamı yani, burada müşahidə elədik, gördük. O, biz bayaqdan reklamlar arasında, üçünüz də elə əslində bu insanlardan ötürü sadəcə olaraq belə balaca bir diskussiya keçirdik. Həyatımda zəlməlim, barışmır da bir insan. Gəh barışır, gəh yox. Yəni sən evli olmuşsan, belə olmuşsan. Elə şey yox. Gəh barışır, gəh. Zahar bəy, mən şəxsiyyət tipi olaraq baxıram, psixoloji tərəfdən baxanda bu tip insanlar əgər bir az aqressivlik hiss elədikləri zaman artıq təhqirə keçirlər. İlk zamanlar çox normal ola bilərlər, ancaq xoşlarına gəlməyən çox cüzi bir şey, stəkanın səsi bərk çıxsa belə, bunu çox böyük problemə çevirib, artıq şiddətə gətirib çıxarda bilirlər. Çünki uşaqlığında davranış pozuntusu dediyimiz problemi yaşayır. Yox, indi onları qoyaq bir tərəfə. Onları qoyaq bir tərəfə. Zahur indi mənə bir şey deyil. Siz bərabər yaşayabilirsiniz mi bir yerdə? Söz versin. Yəni, mənim uşaqlarım məktəbə getməklə, yəni, mən demirəm, yanımda tutur. Sənin uşaqlarının məktəbini biz təşkil edəyirik. Məktəbə getsinlər. Ya onların nənəsi, kimlərsə, görmək istəyirsə, gəlsin məktəbini tanıyacaqlar, görsünlər. Amma işə də buraxmırıq. Biz belə başa düşdük ki, işə də qoymur onu işləməyə. O işləməsə üç uşağı necə dolandırır? Deyir ki, deyirəm ki, bəs yaxşı evladım, sən işləyirsən, deyir yox, mən işləmirəm, qoymur işləməyə. Deyirəm, Ramin, sən niyə qoymursan işləməyə? İndi nə olar, ağılına, kəmanına getsin, bu da 5 manat çörək, bu qazansın, sən də 5. Xanıma soruşdum ki, sən uşağı saxlayan nə kimsə var? Dedi, hə, var. Kim? Bu, xanımın adı nədir? Kim saxlayırsan? Kim saxlayacaq? Kim saxlayacaq sənin uşaqlarını? Yox, bir balacanı deyir. Bilirəm də, kim saxlayacaq? Yəni, adam var da, pulla baxır. Mən güvənmirəm də, yəni, kimsə uşağıma yaxşı baxır. Sən əgər işləyib pulu uşağa baxana verirsən, sonda niyə işləyirsən, sual? Mən getdim işə işlədim, pulu verdim. 10 manat qazanasan, onu da ver uşağa baxana. Yox, bir məsələ var, biz hamımız deyirik ki, uşağa başqaları baxmalıdır. Bə, uşaq haçan ananı hiss eləyəcək? Bəs hansı vaxta qədər? Bəli, bəli, bəli. Onda sən bir də gəl. Uşaq yani, Rami, bir müddət sən sonra gedəcək baxçaya, sonra gedəcək məktəbə. Bə, uşaq anasını bayaqsan dərk eləyəcək. Bu istisna hallar ola bilər. Bax, binanın bir dəfə sizin taleyiniz belə gətirib. Xanım, uşaq getsin bilirsiniz, yanına, bırax. Ailə qurmağa oyuncaq kimi baxmaq olmaz. Uşaq dünyaya gətirirsiniz. Hər halda düşünmək lazımdır. Uşaq dünyaya gətirində fikirləşmək lazımdır ki, iki övladım var idi. Bu oğlandan da bir uşaq dünyaya gəlir. Ən azı kaprizlər ola bilər, problemlər ola bilər. Sabahları bu toquşa bilərik. Bu necə olacaq? Ən azında bunu düşünmək lazımdır. Bu günləri baxırıq, görürük ki, siz də özü üçün yaşamaq istəyirsiniz. Yəni, müstəqil. Amma bu cür də olmaz. Biraz da çətinliyi də qəbul etmək lazımdır. İşə qoymursansa, onda ged özün işdə çalış, onu saxla ki, o işə getməsin də. De. Aha, mikrofona. Mən televizora baxa bilmirdim, yəni tutulduğuma görə sənə. Yəni sizə deyib ki, mən, mamam mənə deyib ki, təklif eləyib ki, mən
sənə maşını alıram, günahı boşa. Ha, elə dedi. O nə deyib, onu demişik. Yəni, siz də mənə qarşı demişsiniz ki, onda uşaqdır. Yəni, uşaq ağlı olub onda. Yox, yəni bu bir sənə nətərdir. Bax, yəni, elə bir şey olmuyor. Ya, mən deyirəm sənsən. Gəlib sənə biri deyir ki, sevdiyin adama görə sənə bir maşın alıq, sən ki, sənə uşaq kimi baxmaq olmaz mı? Olar, amma elə deyil də. Yəni, ha, elə deyil, onu bəli. Sən deməliydin də. Yəni, biz nə bilək, belədir, belədir. Ki, yəni, demək istəyirəm ki, yəni, elə deyil. Başqa cür olubsa. Söz verir ki... Elə deyil. Aha, nəyə söz versin, dayan görə. Demirəm də, yəni, özü bilir. Yəni, ehtiyac deyil, nəyə görə mən boşanmışam. Nəyə görə boşanmışsınız? Özü desin. Yəni, nə varsa özü desin. Ciddi bir şey vardı yəqin ki. Bəli, ciddi bir şey. Mənə deyə bilərsən? Deyə mənə. Mikrofona. Mən uşağımı dedim, bax, bəyək. Dedim ki, uşağımı gəlmişəm, götürməyə. Ondan sonra qayıdı, barışacaqsan mənlə? Xeyr, barışmayacaq. Bir dəfə, yəni, son sözündür. Sən mən istəmirsən. Yox, istəsəm, yəni... Özü qutarmışam. Yəni, istəmirsən də? Yəni, özü burada, burada çıxandan sonra... Bura çıxandan sonra deyəcək, bura nədir ki? Bura cəmaat dərdini götürür gəlir, problemini götürür gəlir, ağrısını, acısını götürür gəlir. Hər kəsin xəstəsi ilə gəlir, problemi ilə gəlir. Yəni... Çıxışda yolları... Yəni, sən onun dilindən eşitmək istəyirsən ki, o bir kəlmə desin ki, hər şey yaxşı olacaq, sən gedəsən. Söz versin, bu botda xalqın qarşısında. Yəni, səbəb o mənə incidəndə hamı... Bəs yaxşı, onun ki, əsası var əlində ki, niyə səndən ayrılıbdır? Əsası varsa problem Əlində yox, əlində ağlında var onun. Yoxdur, çünki silmirsən hamısını. Mənim telefonuma gecə yatanda götürdün hamısını sildim. Zarməli deyim də bu nedir? De. Bir rəfiqəm var idi, mən işləyirdim, bu tutulmuşdu ev yanında. Mən işləyirdim, bunun arxasını apardım, pul, sigaret, hər bir şeyini alırdım. Və o bir gün o rəfiqəm dedi ki, biz gedəcəyik kluba oynamağa. Sən də istəsən, bizdən gələrsən də. Mən dedim, yox, yox. Dedi ki, gedəcək bizim şəklimizi çək də. Sən qıraqda dur, qız-qıza gedirik də. Yəni, belə. Onu, mən onların videosu məndə idi, oynayırdılar. Yəni, bir dənə ora girib çıxmağımıza görə dedi ki, şey də, boşanlam səndən. Ya, sən hansı halından getmişdin kruba? Sənin həyat yoldaşının həbsdə. Orada işləməmişəm, sənin iki eləməmişəm. Başa düşürəm. Sənin iki balan lap işləmək də olar. Niyə olmur? Yo, İnsan alının açıqlığı ilə, şərəfi ilə kafedə də işləyər, klubda da işləyər, harda desən işləyər və adamın başına and içərlər. Harda aslı deyil. İnsan özü insan olmalıdır. Düzdür. İnsan hər yerdə işləyə bilər. Başa düşürsən, mən belə şey, bu saat klubda işləyən insanlar da var, kafedə işləyən. Deyir, niyə aksiyan işləmirsən? Söz deməmişəm. Mən sənə gecə klubuna gedib əyləndiyi və görə başlayıb. Danışıbdır. Yox, mən əylənmə eləməmişəm heç kimlə. Oynamırsan, əylənmirsən, əlində də hel putulkası olur. Hel putulkası da olar, üstündə olur. O hel putulkası olur. Aydındır, məncə bir əsası var da. Bəli, mən açıqlamırdı, mən açıqladım da bu vaxtda milyonun qarşısında. Niyə deyirdin ki, maşına görə boşanmışam? Maşına görə boşanmışam. Sən mənə havaq boşadın. Çoxdandan beri maşından sonra. Hər şey yerində olub. Maşından sonra. Və boşadın, niyə çəkmirdin məndən? Uşaq. Uşaq yox idi onda. Bəli, o var idi uşaq. Boşayanda uşaq var idi. Uşaq var idi. Yox, boşanandan sonra oldu. Bunlar boşanıb. Ha. Bəli, bəli. Voy. Bacı, bacı. Voy, bunlar boşanıb. Aydındır. Situasiyanı gərginləşdirməyək və uzatmayaq da. Yəni, bir şeyin ucundan tutub gedəndə ucuzluğa gedir. Göz qabağında. Ortada fakt nədir problem? Üç uşaq var. Və uşaqlarını istəyən iki ata var, uşaqlarını onlara vermək istəməyən bir qadın var ortada. Situasiya budur. Necə həll olunmalıdır? Necə həll olunmalıdır? Bunu düşünməliyik biz. Amma hal-hazırda istəyirəm iki bacını studiyamıza dəvət edəyim, Vüsal doktor. Elə şirin şəkər bacılar, bal bacılar. Az gəlin görün bura. Gəlin görün bura. Cicələr, gəlin görün. Cicə gözü kəsin, mən. Şirinlər, şəkərlər, bunlara bax. Jalə ilə lalə əkizlər. Gəlin bura gəl. Jalə, lalə, neçə yaşın var sənin? 16. 16 yaş sənindir. Jalə, sən də 16-dır da, o ikisiz də məndən sual verdim elam. Əkizdirlər, birinin 16-sı o da 16-dır da. Qulaq az. Ata qoymadı siz oxuyasınız. Niyə qoymadı? Dedi, qız nədə məktəbdə?
Dedi qız nədir məktəb? Dəli. Lalə səni də mə elə dedi? Heç oxuma yazma bilirsinizmi? Sən bilirsənmi? Bəli. Həvəsin varmı oxumağa? Bəli. Sənə nə olubdur sənin? Haran ağrımışdı? Mənim ayaqlarım çox ağrıyır. Ağrıyır. Səndə mi yoxsa bacıda da mı? Bacıda beldi, məndə ayaqda. Bacıda beldi? Bəli. Niyə ağlayırsan ürəyim? Niyə ağlayırsan? Hə? Gözəlim. Ağlamaq olmaz ki. Hə? Heç pis oldu. Ay, niyə pis oldu lan sən? Kəsim mən. Oh. Yaxşı, hardan gəldin sən? Yevlaqdan. Yevlaqdan gəlmisiniz? Bəli. Hə? İki qızın var? Başqa uşağın yoxdur? Allah saxlasın, maşallah. Bunlar dünyanın ən gözəl varlıqlarıdır. Valla. Sağ ol, Allah razı olsun. Sən sağ ol. Bir də ayağında problem var da, hə? Bəli. Bacıda da gözdür deyəsən. Bəli. Onu da həll eləyərik, o da problem deyil. Sağ olun, Allah razı olsun. Çox sağ ol. Baxırdın mı bizim proqramımıza? Bəli, baxıram. Öbüsələ kimi görürdün mü orada? Bəli, görürdüm. İstəyirdin mi o sənə əməliyyat eləsin, ya malicə eləsin? İstəyirdim. Hə? Necə istəyirdin? Bax, belə onu göstər görüm, nətər istəyirdin? Mən də istəyirəm, sağalma istəyirəm, belə özüm işləmək istəyirəm, özüm hala zəhmətimə pul qazanmaq istəyirəm. Doğrudan? Bəli. Və birazdan biz davam edəcəyik reklamlardan dərhal sonra nəhayət xanım gələcək, sözünü deyəcək burada Şəhriyara gələn xanım və müəmmalı şəkildə itkin düşən Niyazın bacısı. Adamın adı İlşaddır, qadının adı. Çox qəribədir ki, niyə onun adı İlşad qoyulmuşdu? Və çox qəribədir ki, bu adamın evinə iki dayə gedir-gəlir. İki dayə. Ev təmizləmək üçün xidmətçilər gedir-gəlir. Və sonra birdən-birə bu dayələr vasitəçilik eləməyə başlayırlar Niyaza. Yaxşıdır, hər şey qaydasındadır, normaldır, salamatçılıqdır. Və birdən-birə bacı yoxa çıxır və dayələrdən, bacılardan biri söylüyür ki, sənin bacın mənim bacımın əlindədir, əlinin altındadır. Elə o, bu, Elşaddan xəbər yoxdur. Niyə? Dərhal reklamlardan sonra buradayıq. Heç yerə getmirsiniz, oturursunuz televizorun qarşısına və baxırsınız nə baş verəcək. Adını, soyadını yaza bilməyən uşaq ona bu sözlərini öyrəndik. Onlar da 5 uşaqdır. Nə dövlətdən pul almırlar, nə yardım almırlar, nə bir şey almırlar. Bal hazırda. Yəni, ev düşmürsə, o birilərinin tərəfindən deyilir ki, borç var, gəlir 2 gündən. Yəni, yoldaşı malı... Aslan məktəbdir, bilmirsən, neçə nömrəli məktəbdir? Hansı müəllim sənə o sözü dedi? 7 nömrəli. 7 nömrəli, hansı mən 7 nömrəlidir? Zahar müəllimə, Zahar müəllim, bir də Güldəstə müəllimə. Sənə dedilər ki, örgədən biri çıx məktəbdən. Sən niyə örgədə dərsə getmirdin, yoxsa... Deyir qanun tərəfindən təcrüb gəlib ki, çıxmalıdır da o uşaq. Məktəbdə dalaşırdın, yoxsa... Yox, imkanı olmayıb, getməyib. İmkanın olmurdu, gedəmirdin məktəb. Dilək örgədən biri çıx məktəbdən. Sən bilirsən direktorun adı? Zahar müəllimdə Güldəstə müəllim. Zahar müəllimə, Zahar müəllim, bir də Güldəstə müəllimə. Sənə dedilər ki, örgədən biri çıx məktəbdən. Sən niyə örgədə dərsə getmirdin, yoxsa... Deyir qanun tərəfindən təcrüb gəlib ki, çıxmalıdır da o uşaq. Məktəbdə dalaşırdın, yoxsa... Yox, imkanı olmayıb, getməyib. İmkanın olmurdu, gedəmirdin məktəbə. Ayaqqabın olmurdu, şalvarın olmurdu, gedə bilmirdin məktəbə. Saat çatdırıb alamırdı da. Yəni, o da imkan... Sən indi məktəbə getmək istəyirsən gənə də. Neçən sinfə oxuyurdun sən məktəbə gedəndə? Neçən sinfə qədər oxumsan? Dördüncü sinfə qədər oxudun. Ondan sonra gedənmədin məktəbə. Paltarın zadın yox idi, əhqabın. İmkanınız yoxdur almağa. İndi gəndi məktəbə getmək istəyirsən sən. Hansı xəstəliyin var sənin? Sudurğa. Əsəbləşəndə, yoxsa qorxanda xəstələnirsən. Yaxşı. Sən ha vaxta qədər getmirsən məktəbə? Axırınca ha vaxt getmirsən məktəbə? Çoxdan getmirsən, yoxsa? Neçə yaşın var? 15.
15 yaşım var. 15 yaşın var sənin? Hə, yanvarda işte tamam olur. 15 yaşın yanvarda tamam olacaq. Dedilər sıxartdılar. Deyə öyrədən verir, get evə. Öyrədən? Şey, sənin adın nədir? Nazlı. Gülşah. Adın nədir balaca? Lami. Adın nədir sənin? Yusuf. Məktəbə girsən Yusuf. Adın nədir sənin? Adın nədir? Nazlı. Gülşah. Adın nədir balaca? Lami. Adın nədir sənin? Yusuf. Məktəbə girsən Yusuf. Yox. Niyə? Zahar müəllimə cüdəsə müəllim çıxartdı. Niyə, nə dedilər çıxartdılar? Deyə öyrədən bilirik, get evə. Öyrədən bilirik səni, get evə. Hansı müəllim dedi sənə o sözü? Cüdəsə müəllim. Neçə nömrəli məktəbdə oxuyurdun? Bilmir, adın canı yaza bilmir. Məktəb, harada ki məktəb idi, hansı tərəfdə idi? Təzə açılan, yolun qırağında. Təzə açılan məktəbdir, bilmirsən neçə nömrəli məktəbdir? Hansı müəllim sənə o sözü dedi? 7 nömrəli. Hansı mə 7 nömrəlidir? Hansı müəllim sənə direktor dedi, yoxsa öz sinif... İkisi də. Direktor da sənə dedi ki, ikisi də dedi ki, sinif rəhbərində dedi ki, sənə adları nədir, bilirsən direktorun adı? Zahar müəllim də Güldəstə müəllim. Zahar müəllimə, Zahar müəllim, bir də Güldəstə müəllimə. Sənə dedilər ki, örgədən biri çıx məktəbdən. Sən niyə örgədə dərsə getmirdin, yoxsa... Məktəblə bağlı bu görüntünü gördük və indi məktəb direktoru ilə əlaqə saxlayacaq. Video yayızı internetdə, sosial şəbəkədə yayımlandı. Birazdan uşağın dayısı ilə də, elə məktəbin direktoru ilə də əlaqə saxlamağa çalışacaq. Görək nə baş verib orada. Danışılanlar həqiqətə əks etdirirmi, yoxsa yox. Bəzən sosial şəbəkədə yayılır, amma həqiqətə əks etdirmir. Biz çalışacaq ki, buna aydınlıq gətirək. Amma hal-hazırda söyləyim ki, doktor... Jalənin də bir yoxlayaq, Lalənin də yoxlayaq məncə, hər ikisini də, hə? Bilsinlər, biz ətraflı bir müayinə eləyək, kontrolan eləyək, bir check-up eləyək, baxaq nəyi var, nəyi yox, şikayətlər nədir. Onun əsasında da nə edə biləcəyimizi bir aşısında şey... Və bir əlimiz var bizim, deməli, ona deməli bir cavabın var sənin. Əliyə cavabım var, Əli ilə çox söhbət edirik, bir şərtim olacaq onlardan. Əli biraz tənbəldir. Çox gec yatır, çox gec durur, düzgün qidalanmır, çəkisi çoxdur, söz verir bizə, bunlara diqqət eləyəcək. Çünki sağala bilmək üçün bunlar önəmlidir. Qidalanması, vaxtını yatıb durması və deyilənlərə əməl eləməsi. İnşallah biz Əli üçün əməliyyat planlayırıq. Onu istədiyi vəzifə gətirməyə çalışacaq bütün gücümüzlə. Yalnız Əli deyəcək, bizim dediklərimizi eləsin. Bu tək. Bizlə olmur. Yəni, valideyn də bizə dəstək olmalıdır da bu məsələdə? Mütləq. Özü və ailəsi... Yaxşı məli, sən niyə bizə dəstək olmaq istəmirsən bu məsələdə? Olmaq istəyirəm, təbii ki. Bəs niyə mən həkimin dediklərini eləmirsən? Eləyəcəm. Eləyəcəksən, söz verirsən. Bax, ayağa durub futbol oynamaq üçün, küçədə bayırda gəzmən üçün, həyatda yirmən üçün mütləq həkimin dediklərini eləmək lazımdır. Eləyəcəm. Söz verirsənmi? Söz verirəm. Və əgər Əli dediyini eləsə, hansı hala gəlməlidir və daha sonra nə baş verməlidir? İlk növbədə əməliyyatlar olacaqdır. Çünki əlini gəzdirmək üçün əzəllər yetərli qədər güclü deyil və çox da çalışmırlar. Biz onların gücünü artırmağa çalışacaq, çalışmayanların yerinə çalışan vətərləri döndürmüş olacaq, transfer eləyəcəyik. Və çox ciddi bir rehabilitasiyon mərhələsindən keçəcəkdir. Bir tərəfdən də çəkisi çoxdur deyə, hani olsa belə bu bədəni daşıya bilmir. Yəni, o əzələlər o çəkini daşıya bilmirlər. Bəli, bəli. Ona görə arıqlatmaq lazım. O çəkisini azaltacaq, biz əməliyyat eləyib gücləndirməyə başlayacaq. Birlikdə belə zənn edirəm ki, ciddi bir nəticəyə gələrik. Təbii ki, ilk başda cihazlarımız olacaq, cihazlar istifadə eləyəcəyik. Bədən, çünki Əli bu qədər ildi belə yeridiyi üçün daha beyin də buna alışıq deyil. Cihazlarla məcbur pozisiyonda yeridib, yavaş-yavaş cihazlardan qurtarıb, normal dəstəksiz heç kimi ehtiyacı olmadan gəzdirməyə çalışacaq. Çünki əqli var, yaxşı başa düşür. Əli, sözün nədir bizə? Sizdən, çox sağ olun, sizin sayənizdə yeriyəcəm, mən sizin sayənizdə yeriyəcəm və siz Allah razı olsun sizdən, belə bir veriliş eləyirsiniz və çox adama kömək eləyirsiniz, çox sağ olun. Çox sağ ol əzizim, Allah kömək olsun. Sizə də, bizə də, hamımıza da, doktorumuza da, əyləşin zəhmət olmasa doktor, sizi də alqışlarla bir yola salaq. Əli hələ ki burada dursun, birazdan keçin ora zəhmət olmasa. Bəli.
dəhşətli avtomobil qəzasında bir ailənin 4 üzvü həlak oldu. Azərbaycanda qeyri-adi hadisə. Ürəyi sağda olan körpə doğuldu. Şəhriyarın seçdiyi qız son qərarını verdi. 9 yaşlı uşağa işgəncə verən kimdir? Amansız insanların əlinə düşən qızcığazın aqibəti necə olacaq? 9 yaşında uşağa işgəncə verənlər, onlar gəldilərmi? Yəni, onlar deyirdilər ki, gələcək uşaqlar. Əlaqə saxlayın zəhmət olmasa. Zəhmət olmasa əlaqə saxlayın onlarla. Və hal-hazırda onu söyləyim ki, bizim çox az bir müddətimiz qalıb ki, biz xəbərlərə keçək. Və istəyirəm hal-hazırda istəyirəm studiya dəvət eləyim Şəhriyar üçün studiyamıza gələn xanımı. Gəlsin studiyamıza. Niyə biz onu bu cürə təqdim edəcəyik sizə? Bunu söyləmək istəyirəm. Çünki bilirsiniz, o xanımın da öz həyatı var, taleyi var və özləri bunu istəyirlər ki, biz istəmirik ki, üzümüz açıq görsənsin, sabah qismətimiz alınmır, taleyimiz alınmır, sabahı var, gələcəyi var. Ona görə də məcburən belə edəcəyik biz bunu. Ona görə dəvət eləmək istəyirəm, gəlsin studiyamıza. Bəlkə anası da oradan sözlərini desin. Mikrofon varmı arxada? Eşidirsiniz bizi, anam? Anam, eşidirsiniz bizi? Bəli, bəli, eşidirəm. Səbəb nə oldu? Bax, birinci gəldiniz, çox rahat, hər şey qaydasındaydı. Hətta o birinci gələn xanıma da məhz bu qıza görə biz imtina etdik buradan. Daha doğrusu, biz yox da oğlan. Səbəb nə idi? Vallax, əsas qızın özüdür. Özü bəyənəndən sonra mən heç nə deyə bilməzdim. İndi mən soruşdum, dedi ki, həm rayonda yaşayır, mən rayonda yaşaya bilmərəm, mən özüm Bakıda yaşadığıma görə. Məsafə uzaq olduğuna çox görə. Çox uzaqdır, deyir, mən dedir, Azər Bakıdan yanı Mingəçevirdə qeyb rayon yerində yaşaya bilmərəm. Dəhşətli avtomobil qəzasında bir ailənin 4 üzvü həlak oldu. Azərbaycanda qeyri-adi hadisə. Ürəyi sağda olan körpə doğuldu. Şəhriyarın seçdiyi qız son qərarını verdi.
9 yaşlı uşağa işkence veren kimdir? Amansız insanların əlinə düşən qızcığazın aqibəti necə olacaq? İradə 40 ildən sonra valideynlərinin axtarışına çıxdı. Mən elə bir zibilliyə atılmışam. Polislər tapıb təhvil verdilər. Əqli cəhətdə problemim var idi. Qadını bu addımı atmağa nə vadar etdi? Bütün bunlar birazdan bizimlə səndə. Davam edirik hal-hazırda. Mən istəyirəm ki, Kimya ananı bura dəvət edeyim. Zəhmət olmasa Kimya ana, gəlin bura zəhmət olmasa. Gəl əzizim, gəl bura. Və Elşadın qardaşı, hanı zəhmət, Niyaz hardadır? Niyazı da dəvət edeyim, gəlsin. Biz bir son qərarımıza gələk. Mayra xanım da bir ürəkdən alqışlayırıq. Xoş gəldiniz. Necəsiniz Mayra xanım? Hər zamanki kimi gözəlsiniz, hər zamanki əsas insanın əməli onu gözəlləşdirir də. Sizdə də zaten belədir. Biz təşəkkür edirik. Buyurun əyləşin və birazdan gələcəklər. Və istəyirəm hal-hazırda Elşadın itkisi ilə bağlı. Mikrofonu götürün zəhmət olmasa Niyaz. Niyaz, bacınız hansı şəraitdə itkin düşdü? Bunu zəhmət olmasa bizə deyə bilərsiniz? Mən deyim desə, mən 90-da əskərlikdən gəlmişəm. Özüm Xostan kəndində yaşayıram. 90-dan bəri bir qalmaqallar oldu da, 20 yanvarca da oldu. Bəli. Bu yaşayırdı Dərnəgüldə. Evin tanıyırdım. 2 mərtəbə evidir. Hündür altında qarazı. Siz mən belə başa düşdüm ki, Azərbaycanda yaşamamısınız. Yo, mən əskər idim. Hə, Rusiyada. Rusiyada əskər idim. O mənə axırıncı kərəm danışanda, deməli 90-cı il gəlməmişdi, dekabr ayıdı. Ayın 7-si mənə poçtdan zəng elədi. Dedi, qardaşım, niyə gecikirsən? Dedim, Denbilsk akordum var mənə. O, düzüm qoşacaqam, gələcəyəm. Mən ayın 23-ü dekabrdan çıxdım Severlovskidan, gəldim, çatdım Bakıya, samolyotla gəldim. Gəlib düşən günü qalmaqal idi burada. Sonra birbaşa getdim evə. Sonra 20 yanvar zad. Mən zəng edirdim, mən bundan arxanıydım. Sonra mən bu 20 yanvardan sonra sakitlik ondan sonra mən Dərnəgülə gəldim. Bunun evini tanıyırdım. 2 mərtəbə öydə altında qarazıyıb, 5-6 dana da kvartrantı vardı. Kvartrantda da 2 dana qadınlar yaşayırdı. Gürcistanlılardı, onları tanıyırdım. Sonra bir müddətdən sonra bu Azərbaycanda sakitlik olandan sonra mən bazım günü evinə getdim. Baxmaq üçün. Gördüm ki, həmin Gürcistanlı 2 dana arvad yaşayır mənim bacımın evində. Olaq-olaq bacımın kvartrantı idi. Qaq ki, bacım buranı saxta çıxdı, getdi. Hara getdi, necə getdi? Çatıb telefon nömrəsi verdim ki, birdən qayıdıb gəlsə, mənə zəng eləsin. Zəng gəlmədi. Bunun üstündən bir müddət keçdi. O gedən, bu gedən son bir üçlün ərzində, mənim xalam var, adı Siyarədir. O 4 ildir, 5 ildir yataq xəstəsidir. Keçən il onun toyunda həmin 2 dana xanımın bacılardı. Aha. Seminlə Şəhrəbanı. Aparıb Ərbəli olan mənim bacımın telefonunu veriblər. Aha. Deyiblər ki, bacın qızı ilə danış. Danışıb mı? Danışıb bacım qızı ilə, bacısı qızı ilə. Həmin adam xəstədir. Yəni xalası ilə danışıb bacısı. Bəli, anamın bacısı ilə. Elşad xalası ilə danışıb. Onu da telefonu gətiriblər Şəhrəbanı ilə Sevincin təşkilatı ilə. Onun da evinə gedib gələn Sevinlə Şəhrəbanıdır. Həmin o kişi qırılıqçılar. Bəs indi həmin o nömrə hanı? Siz o nömrə ilə... Mən getdim, məni daha doğrusu Şəhrəbanı evinə çağırtdırdı. Mən öz xanımımı götürdüm, uşaqlarımın anasını. Getdim onun evinə. Aydın da, birazdan reklam bloku girir ortaya. Biz reklamlardan dərhal sonra burada olacaq və ətraflı bu haqda danışacaq və bir neçə dəqiqədən sonra Səbinə də studiyamıza gələcək və bu oğurluq hadisələri ilə bağlı da görüntülərimizi görürsünüz. O Səbinə kimişdi də ona ev, eşik, şərait verilmişdi və onun övladının atası ilə bağlı dəfələrlə biz Səbinədən soruşduq, amma Səbinədən bir cavab gəlmədi bizə. Səbinə birazdan studiyamızda olacaq və görəcəkləriniz var. Diqqətlə baxın.
Bu günləri Bubnovski Onurğa Mərkəzində sevimli aktrisamız, əməkdar artist Münəvvər xanımın müalicəsinə başladıq. Münəvvər xanım boyun ağrıları, baş ağrılarından, qamət pozulmasından əziyyət çəkir. Gələn efirlərimizdə nəticələrimiz haqqında məlumat verəcəyik. Dəhşətli avtomobil qəzasında bir ailənin 4 üzvü həlak oldu. Azərbaycanda qeyri-adi hadisə. Ürəyi sağda olan körpə doğuldu. Şəhriyarın seçdiyi qız son qərarını verdi. 9 yaşlı uşaq. Bəli, və bir neçə dəqiqədən sonra bu haqda da sizə məlumatımızı verəcəyik, amma hal-hazırda istəyirəm ki, biz Niyazla davam eləyəcəyik, amma istəyirəm Mahirə xanımın xəstələrini dəvət eləyəm. Xəstələrini yox da ona pənah gətirən insanları dəvət eləyək studiyamıza. Deyirəm, nə qəribədir, bir tərəfdən doğurlar, tökürlər, dünyaya gətirirlər, əhəmiyyətini, qədrini, qiymətini bilmirlər. Bir tərəfdən də gəlirlər ki, siz elə eləyin ki, bizim övladımız dünyaya gəlsin və bilmirəm ki, nə baş verir. Mariham, deməli, Lalə ilə Elxan bizim yeni gələn xəstəmizdir, cütlüyümüzdür. Lalə rus dili müəllimidir. Mikrofonu götürəcəm sizə. Lalə rus dili müəllimidir. Elxan bəy tikintidə qaynaqçı işləyir. Neçə ildir ailəlisiniz? İlk öncə hamını salamlayıram, Zaur bəy. Artıq 11 ildir ailə qurmuşuq, övlad həsrəti çəkirik. 11, onu gecə ailə qurmuşuz da sizə? Bəli, gecə ailə qurmuşuz. İlk evliliklərinizdir, hər biriniz? Bəli, ilk evliliyimizdir. 11 ildə artıq övlad həsrəti çəkirik. Müalicələrin heç bir nəticəsi olmayıb. Günay, sən onu götürürüz. Artıq həm maddi, həm mənəvi cəhətdən çox yorğunum. Zahar qardaş. Ümidimiz, bənağımız sizsiz. Bizə kömək eləyin. Neçə yaşınız var sizin müəllimin? Mənim artıq 44 tamamı, 45-ə 44 tamamdır, 45-ə keçib. Bəs Elxan bəy, 49-da Elxan bəyəndir. Mahirə xanım, gəlin, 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 gəlin bura, gəlin bura zəhmət olmasa. Və 45-49 yaşları var. Və bilmirəm ki, nə etmək olar. Bilirsiniz, bizim o tətbiq etdiyimiz, o sizi, artıq siz adını qoymuşsunuz, təbii mayalanma və hər kəsin çox xoşuna gəlib o söz. O üsulda, belə deyim, yaş məhdudiyyəti, proqramlar var ki, yaşı atlamaq olar, o məhdudiyyəti keçmək olar. Amma yenə də hər şey müayinədən asılıdır. Biz təbii ki, cütlüyü bir müayinə etməliyik. Müayinədən sonra sözümüzü edirik. Lalə bir dəfə deyəsən hamilə qalıbdır. Bəli, evliliklərinin ilk dönəmində. İlk ildə hamilə qalmışdım, yəni erkən açılış olub məndə. Erkən. Ondan sonra heç qalmamışam. Neçə il bundan qabaq olub? Artıq 11 ildir. 11 il bundan qabaq. İlk ildir. 11 il bundan qabaq. Ondan sonra heç vaxt hamilə qalmamışam. Xeyr. Bir isti yuvanız var, amma onun içərisində bəli, bir bəli. Səs gəlir. Zaur doktor, bir epizodu qeyləmək istəyir. Ay, bağışlayın, izin istəyir. Yox, artıq doktor olmuşam. O qədər doktorlarda olmuşuq, ona görə. Bir epizodu sizə bildirmək istəyirəm. Üzr istəyirəm hamıdan, böyüklərimizdən. Biz ailə quranda qaynatan bizə böyük bir bağlama gətirdi, otağımıza qoydu. Sonra artıq 11 ildə o bağlama açılmır. Sizcə o bağlama nə ola bilər? Nədir ki o? Beşik mi? Körpə beşi. Elə-elə bağlı da qalıb. Elə-elə də bağlı. Kim üçün açalım? Mahirə doktor, çox xahiş eləyirəm. Səbəbkar olun. Ağlamayın xanım, yəni inşallah. Onun içindən körpə qılısı gəlsin. Bir çox insanlara, sizdən də daha yaş çox olan, ya kömək etmişik. İnşallah yəni. O bağlama necə, nə ilə bağlamışsınız onu belə üstünə? Upakovkadadır. Upakovkadadır hələ. Açılmayıb hələ. Xeyr. Beşik. Səbəbkar olun, Mahirə xanım. Açılsın o beşik. İnşallah, Allahın köməkliyinə. Müayinəmizə dəvət edək Zaur bəy. Müayinədən sonra inşallah. Nə olar, kömək edəyələr. Lalə xanıma çalışarım. Çox sağ olun. Allah köməyiniz olsun. Minnətdaram sizə. İnşallah biz başqa bir beşik qoyarıq ora. İnşallah. Bəlkə o beşiyin bir ağırlığı var. Bilmirəm ki, belə şeylər olurmu, yoxsa hə, yəni ola bilər ki, bəlkə Zahar bəy, əşyanın bir düşər-düşər olması insanların öz mifidir. Bilirəm, başa düşürəm. O bir, onu kimisə sevindirmək başqa.
Onlar özləri də sevindirə bilərlər. Ümumiyyətlə, müşkül olan, çətin olan sədəqə daha versə daha yaxşı olur. Allaha dua etsə daha yaxşı olur. Amma yanında da həkimə də müraciət olunması həkimə daha üstələr. Həkimə mütləq şəkildə və öz də ki, belə bir həkimə yəni. Narahat olmayın, inşallah biz sizi qeydə aldıq. Çox sağ olun. İnşallah Allahın köməkliyinə bizimləsən dedik sizə. Çox sağ olun. Çox sevinirəm ki, siz də bizə bizimləsən dediniz. Çox biz sağ olun. Buyurun, zəhmət olmasa. Keçin studiyamızda əyləşin. Keçin əyləşin. Mikrofonu Dinarə ilə Şahinə verək. Dinara, xoş gəldiniz sizdə. Doktorumun cavabı var onlara deyəsən. Bəli, Dinarə xanımdan Şahin bəyin müayinələri bitib. Mən Dinarə xanımı müayinə etdim. Təhlilləri də bugün gəldi, tamamlandı. Dinarə xanımın problemləri nədən qaynaqlanır? Çünki əməliyyatlar keçirir və hər dəfə də yumurtalıq üzərində. Yəni, bir qadının hamilə qalması üçün, hətta mayalanma tətbiq, ekstra karpal mayalanma tətbiq etmək üçün çox vacibdir yumurtalıqların durumu. Sizə müəyyən yeni proqramlar var. Azərbaycanda, yəni, ümumiyyətlə dünyada 2016-cı ildən tətbiq edilir. Biz də öz təcrübəmizdə onu tətbiq edirik Azərbaycanda ilk olaraq. O proqramları sizə tətbiq edəcəyimi düşünürəm və onun nəticəsində düşünürəm ki, sizi də ana eləmək imkanımız olacaqdır. İnşallah sizin də evladınız. Bravo! Allah razı olsun. Biz də bizim də sənə Allahın mərhəmətinə, həkimimizin peşəkarlığına ümid edib sizə bizimlə sənə müraciət elədik. Allah sizdən razı olsun. Bizimlə sən kollektivindən Allah razı olsun. Allah da sizin nəzərində saxlasın həmişə. Çox sağ olun Dinara. Buyurun əyləşin zəhmət olmasa. Bayraq xanım əyləşin zəhmət olmasa. Bir tiroid mərkəzimizdə Filora xanımı qəbul etdik. Bilirsiniz ki, Filora xanım Zaur qardaşımıza bizim məsələn proqramını müraciət etmişdir. Bizim illərdir qalxana bənzər vəzi xəstəliyinin əziyyət çəkdiyini bildirir və bizdən ona bu məsələ həllində yardımcı olmağımızı istəmişdir. Biz də bugün Filora xanımı qəbul etdik, şikayətlərini dinlədik. Hal-hazırda bir ultrasəs müayinəsi etdik. Ultrasəs müayinəsində doğrudur, radioloji olaraq çox ciddi bir qalxana bənzər vəzdə patoloji aşkar etmədik. Küçük etki düyünlər görsək belə. Amma Filora xanımla söhbət zamanı Filora xanımın şikayətləri klassik bir zok xəstəliyinə çox da uyğun gəlmədi açıqcası. Çünki şəkərli diabeti də var. Filora xanım tam olaraq xəstəliyini ifadə edə bilməkdə biraz çətinlik çəkir və ya tam olaraq ifadə edə bilmir. Filora xanımın hansı problemləri var, hansı müalicələr alacaqdır, bunların hamısını bizim məsələnin növbəti proqramında sizlərlə birlikdə paylaşacaq. Alo, axşamınız xeyir olsun Zaur bəy. Axşamınız xeyir olsun Zaur müəllim. Necəsiniz? Sağ olun, siz necəsiniz? Sosial şəbəkədə, çox sağ olun, yaxşı, sosial şəbəkədə bir uşağın videosunu gördük, yayımlanıb, uşaq Dəli. Məktəbə gedə bilməməsi ilə bağlı ona suallar verirlər, səbəblərini araşdırmağa çalışırlar və o da məhz, belə deyək də, problemlərin olduğunu, geyiminin olmadığını və adı Yusifdir və məktəbi dərsi deyəsən qavraya bilmədiyinə görə məktəbə qəbul edilmədiyini dilinə gətirir. Əslində, vəziyyət necədir? Yəni, doğrudanmı belədir? Doğrudanmı Yusif qavraya bilmir və doğrudanmı Yusif məktəbə gəlmir və məktəbdən uzaqlaşdırılıb ki, sən qavraya bilmirsən? Əslində, tam həqiqətin mən icazə verirsiniz, açıq burada danışardım. Çünki buyurun. Noyabr ayının 19-undan bu əsasız iddialarla məktəbə qarşı çıxışlar irəli sürülür. Məsələnin həqiqəti ondadır ki, Zahir müəllim. Deməli, bu ailə 5 uşaqdan ibarətdir. Əsaslarında heç bir əsaslı argument olmadan belə bir ittihamlı çıxışla irəli sürürlər ki, güya şagird kasıb olduğu üçün, yoxsul olduğu üçün məktəbdən qovulub, xeyir. Heç bir, ümumiyyətlə, respublika ərazisində, heç bir ümumi təhsil müəssisəsində kasıblığa görə, yoxsulluğa görə məktəbdən uşağı qovmurlar. Bu bir. Bəli, sosial statusa görə məktəbdə bəli. Bəli, bəli. Əgər mən o şagirdi məktəbdən qovmuşamsa, bəs nə soruşmurlar ki, o şagirdin bir qardaşı, üç bacısı hal-hazırda məktəbdə oxuyur, müvafiq tədris siniflərində. Əgər kasıblıq əsas məsələdirsə, onları niyə qovmamışam?
bu ittihamlar mənə elə gəlir ki, böyük yalandır. Qeyd etmək istəyirəm ki, həmin şagird məktəbin nömrəsini, oxuduğu məktəbin nömrəsini düzgün bilmir. Üstəgəl məktəbdən 4-cü sinifdən çıxarıldığını qeyd edir, ancaq mənim əlimdə sənədlər var. O şagird 7-ci sinifə kimi məktəbə çox uzun səbəb olmadan təhsildən yayındığı üçün uzun müddətli. Bəli. O məktəbdən kənarlaşdırılıb. Valideyn özü də qeyd edir ki, mənim övladım sudurğaldır, mən onu gözümdən kənara qoya bilmirəm. Yaxşı, sudurğalı uşağı məktəbə göndərirlərsə, sabah ona bir hər hansı bir problem baş verərsə, bu problemi kim boynuna götürə bilər? Bəs məndən soruşmazlarmı ki, məktəbə şagird gəlmədiyi halda onu necə sinifdən sinifə keçirdirsən? Hər hansı bir problem olanda bəs mən cavabdehlik eləməliyəm axı. Məsələ həqiqətən də olduğu kimi heç bir şəffaflığı əks etdirmir. Sonra valideyn orada qeyd edir ki, mən kasıbam, kasıblığa görə övladlarımı məktəbə qoymamışam. Yaxşı, rayon icra hakimiyyətinin başçısı Əhməd Muxtarov cənabları hər ay bizim məktəbdə səyyarı qəbul keçirdir. O valideyn bir dəfə olubmur ki, gəlsin orada öz problemin desin. Aydın desin, mən kasıbam. Zaur bəy, mən üzr istəyirəm, bir sual vermək istəyirəm sizə. Buyur. Ümumiyyətlə, uşaq məktəbə uzun müddətli fasilələrlə gəlmədiyi zaman və uşağın ümumiyyətlə məktəbdə söylədiniz ki, bu arqumentlər əsas götürülərək məktəbdən uzaqlaşdırıldı da bir bəli, qədər. Deməli, ümumiyyətlə, bu halda, üzr istəyirəm Zaur bəy, mən sualımı verim də olar mı? Ümumiyyətlə, bu halda alternativ tədbirlər üçün hansısa bir təkliflər oldu mu? Məsələn, deyək ki, evdə təhsil, əgər belə deyək də sudurğalı uşaqdırsa, məhz bilirsiniz ki, evdə təhsil də var, bu təklif olunsun və yaxud da ki, məktəblə valideyn arasında hansı anlaşmaya getməyə, yəni kompromisiyə getməyə, çünki əgər çətin olur belə uşaqlar, çətin tərbiyə olunan uşaqlar, məktəbə sığmayan uşaqlar, sinifə sığmayan uşaqlar, onlar üçün dövlət zamanında kifayət qədər böyük məktəblər vardı, hansı ki, Mərdəkanda da var idi və çətin tərbiyə olunan uşaqların məktəbi və onların təhsil ocaqları var idi. Belə bir məkanlar var idi. İndi də var, bilirəm ki, fəaliyyət göstərir. Ümumiyyətlə, alternativ bir yol təklif elədinizmi ailələrə ki, bəli, bəlkə bu yolu seçək deyə? Bəli, alternativ təklifimiz Zaur müəllim. Ondan ibarət olub ki, biz dəfələrlə atasının işlədiyi yeri həqiqətən də biz bilmirik. Deyilənə görə çobanlıq eləyir bütün gün çöldə, yəni naxırda. Ancaq anasının işlədiyi yerin ki, kafedə işləyib yuyucu vəzifəsində dəfələrlə ona gedmişik. Şəxsən mən özüm 3 dəfə gedmişik, valideynin məlumatı vermişik, deyib göndərəcək. Deyilən sözlər ancaq dildə olub. Yəni, dildiyi müddətdə də həqiqətən də məktəbə şagird göndərilməyib. Biz bütün bu məsələləri protokollaşdırmışıq, aktlaşdırmışıq, valideynə məlumat vermişik. Aydın, yəni, mən bildiyim, şagird uzun bəli. Müddət təhsildən yayındığı üçün, uzun müddət heç bir səbəb göstərilmədən təhsildən yayındırıq olsun, biz onu məktəbdən xaric etmişik. Ancaq valideyn yenidən müraciət edərsə, böyük məmnuniyyətlə biz onu yenidən fərdi təhsilə dəvət edə bilərik. Yəni, mən bildiyim qədərilə bugün səhər saatlarında da icra hakimiyyətinin qəbulunda olublar. Bəli. Və yəqin ki, bu problem artıq həllini tapacaq. Bəli, və sizə... Həllini tapıb artıq. Nə gözəl, təşəkkür edirik sizə, çox sağ olun. Çünki təhsildən yayınan və hər bir gəncimiz artıq sabahımızın problemi deməkdir. Təhsildən yayınmaq olmaz. Qısa bir reklamlarımız var. Reklamlardan dərhal sonra bu oğruları tanıyanlar varsa bizlə əlaqə saxlasınlar. Baxın, günün günorta çağı, göz görəti, telefon oğurları. Yəqin ki, burdan telefon oğurlanıb, başqa yerdən başqa şeylər oğurlanıbdır. Hər halda bu xanımı və bundan qabaqki bəyi, ondan sonraki bəyi tanıyanlar varsa bizlə əlaqə saxlasınlar, zəhmət olmasa. Səbinə studiyamızdadır. Səbinə, maşallah olsun. Yəni, o qartını, qurtunu düzətmirsən, o biz tərəfdə elə deyilər. Qartını, qurtunu düzətmirsən. Xoş gəldin sən də. Və bu uşağın atası ilə bir əlaqəniz var mı? Niyə? Mikrofonu götür, görüm, niyə? Ona görə çağırmışsın, yəni, həqiq edirəm, durum deyirəm. Niyə? İstəmirəm, o insanın adı çəkilsin. Bu uşağın atası deyil o. Atası deyil o. Nəfəsdir. Bilmədə, onun adı olmaz. Niyə? İstəmirəm, özə atarım. Burda olun, nə eləsin?
Mikrofona. Niyə? Cəmaat uşağını görmək istəyir axı. Uşağını kim görmək istəyir? Doğrudan deyirsən? Bəs onda niyə bura gəlib ki, mən uşağımı görmək istəyirəm? Uşağın atası? Uşağın atası şimdir. Mikrofona götür də danış. Bu uşağın atası var da? Biləmi, var atası uşaq olur. Bəs yaxşı, bunun sənədi yox. Deyil mi? Sənin övladın deyil mi bu? Gəl zəhmət olmasa. Sən görmürdün mü balanı? Sözün yedi tök diye burada. Otur, otur, otur. Niye bir abur olursan ki? Gel otur Azim. Kardeş gel otur. Az niye bir abur olursan ki? Zahar Bey. Zahar Bey, kızım. Zahar Bey, Zahar Bey. Ya belə də olmaz da kızım. Eğer bir uşaq dünyaya gelirse insanlar bilmelidir bunun valideyni kimdir. Bizim dinimizdə də belədir. Qeyri qanuni, üzr istəyirəm. Bu atası dünyasını dəyişir, başın qəzasında getdi, bu başqa. Uşaq dünyaya gəlirsək, gene fondumuz var, biz bilməliyik ki, flankəs flankəsin oğludur, flankəs flankəsin qızıdır. Bu nə söhbətdir ki, siz deyirsiniz ki, bilinməsin. Bilirsiniz, son vaxtlar sanki bir tendensiyadır. Bu, bəzi tanınmış ailələrdə, bu atasını demək olmaz. Niyə demək olmaz? Əgər bunlar görüşmək olarsa, bunu özünə ailə bilirsə, qadın bilirsə, nə bilim, nə ad qoyularsa olsun, uşaq niyə bilməməlidir ki, valideyni bilməmək bu hansı dinə, hansı mənəviyyata çıxır? Bəli, qapaq. Həzrəti İsa Peyğəmbər deyə Həzrəti Allah Quranda buyurur ki, atasız dünyaya gətirir. Elə bir Həzrəti İsa da, hər dünyaya gələn Həzrəti İsa olmalı ki. Rəsmi nikahınız var mı sizin? Xeyr. Bəs niyə rəsmini qaq kəstirməmsiniz? Amma ne? Yavaş. Bunlar nə qərib edilər? Mən bununla ailə qurdum. Nikahsız ailə olurmu sizcə? Bir aydan sonra mən tutuldum, həbsə düşdüm. Həbsə düşdüm? Bəli. Bir il, 6 ay? Bir il. Bir il? Bir il, bəli, bir il. Bir ildən sonra getdim, gəldim bunlara. Özün gözünün qabanda derim. Qıraqda danışsam, dərsən, deyər ki, danışdın. Gəlin dedim uşağını, nə dedim bana? Mikrofonu gözün işte. Valla. Televizorun qabağında her sözü demək olmur axı, ayıbdır. Qəribə bir... Ne demək olmur? Sənə sual verir ki, uşaq haradadır. Burada ay xanım, uşaq bilmem, uşaq mənim uşağımdır. Onu bilmem. Bilmədiyiz şeyler var, mən burada... Yok, sual verir sənə ki, uşaq haradadır. Burada bir abırçılıq nə sual var ki? Sən də demirsən ki, uşaq rəhmətə gedib də, yoxdur. Nə deyim məni? Uşaq yox idi valla. Ne demişsən? Uşaq rəhmətə gedir. Aslan da. Sən yalan başdan anladın da uşaq. Efirət çatmamışdan qabaq bir adama sual verin. Başka başqası izləyət. Bu da hacətimiz Allah haqqı mən şoxdayım. Bəs biz də şoxdayıq da. Adam zəhvurub ki, mən uşağımı gör. Bir dəqiqə, babam. Qardaş, sən bizə zəhvurmadın ki, mən balamı görmək istəyirəm. Analiz verək də. Demirsən sənlə deyil. Analiz verək də. Niyə yalanla olmalı? Gör nə deyirəm, səsi kəs. Varma da gəl. Ay xanım, ay xanım. Zahar Bey, Zahar Bey. Zahar Bey, sağ olsun oğlan ki yine de sahip çıkır uşağına. Ha. İnanın ki bu bizim her... Uşak öldü öyle, kurban olun sen. Ben kimindi? Uşak başka adam. Başka kimin yayda neye gelmiştin? Yayda neye gelmiştin ki uşağı kesirdirem senin adı ya? İyun ayı, Batı'dı. Onun evladı değil değil mi? Ana yaxşı bilir. Aydın da. Aydındır. Aydın. Buyur. Biz gülürük ama bu acınacaqlı bir
vəziyyətdir, valla. Ay xanım, başa dön, yanından deyim uşaq səndir, sabah qeynat etsində mənim başımı qırxım çərbata dağları, başqaların yox. Sən gedib onun yanına demirsən ki, uşağı az və gəlmişdir. Aydındır, bəs onda nəyə görə o gəlmişdi ki, mənim övladımdır? O çünki dünəndən neçə gündür ki, bizdən əl çəkmir ki, mənim övladımdır, mənim övladımdır, mən tanıyıram onu. Harada? Ona görə deyirdim ki, zar mənim, başa dön, mənim. Az yavaş düşdü. Mən televizora çıxam, millət baxır, Allah artı bir adım olacaq, rana çıxa bilmirəm, millət. Aydındır, uşağı gəlin alın, zəhmət olmasa. Gəlin alın, al başa dön, Sən işlərin necədir? İşə gedib gəlirsən, bir ondan danış. Yox, işlər çağırmayırlar. Nə sənətə aqlında, heç bir şey. Onlar olacaq da elə bir dəqiqənin içində olmur ki, onlardan. Mikrofon götürür. Evdə qalırsan mı? Səbnədir. Evdə qalırsan mı? Evdə qalırsan. Evdə qalırsan. Evdə rahatçılıqdır mı? Bilirdin. Üzündən, gözündən görkənir ki, görsənir ki, bir rahatçılığın var. Ev başqa şeydir zaten. Yox, kirayət. Amma kirayəni ödəyirlər də, sən elə danışsa ki, millətlə niyə danışırsın? Kirayəni bir satmaq olar, Azər mənim, deyim, yaxşı satmışam. Yox, heç evi satmaqdan söhbət getmir ki. Deyim, evi satmışam, mən də deyirəm, yox, kirayədir, evi hara satmışam. Əlbəttə, o evi ona veriblər, kirayə qalır, amma kirayəsini də ödəyirlər. Ay, dedim, nə ev tapışam, onu da satacaq. Yox, o heç satmaq hüququn yoxdur axı sənin. Qəribə bir... Mənim başıma bir oynaq çıxmışsan, sənə... Tamam, az yekə qısa, mən sən başını oynatmışam. Var məlim, sən başına mənim. Bura gələndə bir adama deyir ki, nəyə gəlirəm. Gəl, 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 mən də gəlmişəm. Evdən sən təmin edin. Ay qısa, biz kömək eləmək istəyirik sənə. Sən öz problemlərimi özün başıma açmışsan, indi Zaura deyirsən ki, sən mənmişim. Zaura kişilə sənə ev verib. Mən o barədə deyirəm. Zaura verməyim, icra hakimiyyəti verib, Zaur yox. Sənəti demirəm, onları demirəm. Sənin hesabında verilib də Zaur. Ay xanım, bir qulaq az, başladın sən. Deyirəm ki, Zaur mənim, bu söhbəti o oğlanı gətirəndə mənə deyirdiniz, mən biləyirdim. Bir var 9 milyon verir, bir də var 3-4 nəfər verir. Zamanı baxır ağamına. Mən şirin tanışırım, ay Allah. Bax, indi bax, Hovar dağa mindirir. Baxın, Elnarə xanım, Hovar dağa mindirir, Hovar dağdan indirir. Bunun taliyi onun taliyindən də acınacaqlıdır. Günaya agresiv oldunuz ki, belə adamlar doludur. Bu da eyni şeyi yaşayır, daha betərini. Amma buna gülürsünüz. Yox, bilirsiniz, çox maraqlıdır. Nə maraqlıdır? Bax, eyni şey, Elnarə, baxma, psixologumuz da tutdu da, daha söhbəti demək istəyirəm. Yox, qəribədir ki, o... Siz dediniz ki, o xabar dağa mindirir. O xanım dağa mindirəndən belə xarakterəcə, dağa mindirəndəndir. Bu, dağdan indirən danışır. Bu, elə rahat, bu problemi elə rahat danışır ki, adama biraz rahat gəlir bu problem. Əslində, elə ən ağır problemi də, ən acınacaqlı problemi də o yaşayır. O küçələrdə yatıb, o çöllərdə qalıb, o zülüm çəkibdir, o taleyin ən ağır sınaqlarından keçib. Elə bunun da taleyi eyni ilə günahın taleyi kimidir. Yəni, ikisinin də taliyyə eynidir. Adam zəng edir, söylür ki, mən uşağın valideyniyəm, xayiş edirəm, əl çəkmir, mən görmək istəyirəm, balamı görmək istəyirəm, gəlmək istəyirəm, deyib gəl. Azərəl, mən nətər deyim o uşağı atası sənsin, sonra DNA testi, ondan sonra mən pis olacaq baxan. Sonra mənlə yaxşasız ki, sən bizə Allahın belə elə, axı o da var. Əslində doğru söylür. Bu, baş gələn kim idi? Gəlim tətər çırpın. Nə deyir? Ürəyim nə tər çırpınır. Biabr olmazsan, biabr olmazsan. Və mən istəyirəm ki, hal-hazırda Elşad xanımın axtarışı ilə bağlı sözümüzü deyək. Mən istəyirəm, Niyaz bugün buradan Elşad xanıma müraciət eləsin birbaşa, özünə. Bir bacıva müraciət elə, Niyaz. Bacıya bir səslən. Səslən bacıya. Mikrofona danışın da, burada hamımız mikrofon... Dəmirsən mənə isə, mən bura nə mülkə görə, nə mala görə. Mənim sağlığa, evim də var, evlatlarım da var, mülküm də var. Bir dənə heç yox, sadəcə mənə bir dənə zəng eləsin ki, mən salamatam. Mənə deməyi ona deyə, denən ki, bacı, bir dənə telefon götürür. Mənə bacı, mənə zəng eləsin ki, mən salamatam. Yox, nömrəm buradan demək olmaz ki, bunu nətər deyilsin, bütün Azərbaycan onu, bacısından başqa. Mən qızlara vermişəm, dəfələrəm. Bizdə, biz sadəcə olaraq buradan Elşad xanıma söyləmək istəyirik ki, Elşad xanım, sizi bu qədər ailədən uzaq salan nədir? Niyə görə bu qədər uzaq düşmüşsünüz? Bax, qardaşınız Niyaz bugün studiyamızdadır və bir kişidir deyə özünü sıxır saxlayır, amma 30 ildir sizi görmür. 30 ildir ki, bu adam sizi görmək istəyir, amma görə bilmir.
Xahiş edirik, səsimizə səs verin. Heç olmasa bir şəkli var mıydı ki, gətirərdiniz mən ekrana verərdim də onu. Var. Ver də mənə. Qızlar da ki. Niyə olmaz ki? Və gətirmisən? Gətirin də mənə. Gətir mənə. Elçin, qoy gətsin. Və burada bir xanım da var, Kimya xanım, Kimya anamız. Mən istəyirəm ki, Kimya anamızla, deməli, biz dəfələrlə... Nə oldu? Dəfələrlə buradan, deməli, biz Tataristanda diasporaya verdik. Və bu saat axtarışdadır o adam. Son onunla bərabər olduğunu söyləyən, 6 il bundan qabaq Kimya xanımın oğlu ilə bərabər olduğunu söyləyən bir insan vardı. Ki, hansı ki, dedi ki, mən görmüşəm 6 il bundan qabaq Tataristanda tikintidə. Amma biz həmin o tikintinin yiyəsini tapdıq, danışdıq. O dedi ki, Mingəçevirdən mənim... Mingəçevir mi dedi, deyəsən? Hardansı? Bəli, Mingəçevir. Mingəçevirdən dedi, mənim yanımda çox adamlar işləyiblər. Ancaq mən deyir, xatırlaya bilmirəm, yadıma sala bilmirəm ki, o var idi yoxsa yox. Yəni, bu saat Tatarstanda demək olar ki, axtarışlar gedir və biz hüquq mühafizə orqanlarına da müraciət eləmişik. Amma anadan gözəl müraciət, anadan böyük müraciət ola bilməz. Mən istəyərdim ki, bir özünüz də bir dəfə də bir oğula müraciət eləyəsiniz ki, oğul, gəl artıq. O, Mingəçevirdən yanında işlədiyi oğlandı, eləmi o? Hə. Onun adı nədir görəm, buradadır yoxsa Mehdi idi, səhv eləmirəmsə deyəsən, hə? O, Mehdinin tikintisində olub, dedi. Mehdinin? Hə. Səhv eləmirəmsə Mehdi idi, hə? Tənənə xanım. Yox, Tatarstanda olan adamın adı nə idi siz zəhv vurduğunuz adamın adı? Yox, o yox. Tikintisi. Tikintinin rəisi Faiq bəy olubdur. Faiq. Görəm, buradadır yoxsa oradadır? Yox, o oradadır. Oradadır. Nə deyim, zar qurban olum, şəkər. Şəkər məni laf məhv eləyibdi. Allah söz tapıb deyə bilmirəm. Özüm də xəcələt çəkirəm. Oğul, sənə qurban olum, meyman. Gəl qayıt vətən.
bilmərəm. Mən qoy gedim rayona, birdən gələ bilmərəm. Mən üzrlü say ki, bura gələ bilmədim. Amma sən axtar. Yəni, bu cürə abırlı, bu cürə hər şeyin yerini bilən bir ananın siz necə nigaran qoya bilərsiniz? Hə, mehman, sən nə əsasla, necə ola bilər bu? Mən başa düşə bilmirəm, mən bunu anlaya bilmirəm. Bu qədər illəri anasını görməyə yaşaya bilir. Anadan xəbərsiz necə olur, onu biz dərk eləyə bilmirik, dərk eləyə bilmirik. Heyf. Mən günahkaram ya, valideynlərin hamısı uşaqlar, oğul günahkardır, biz bağışlayaq, sən günahkarsan, sən bağışla, nə bilim, deyə də bilmədim, yə deyəsən. Böyük söz dedin. Deyəsən, deyə bilmədim. Böyük söz dedin. Dedin sözü, ana, dedin, birbirimizi bağışlayaq. Biz başa düşdük. Olur, hər yerdə səhv ola bilirim. Sizə qurban olun, sizə Allah. Amma yenə də olsa... Evladların, valideynlərin... Çox qəribədir, ailədə bir dənə sözə görə... Ümumiyyətlə, hər şeyin üstünə xətti çəkib, ümumiyyətlə gedəsən, ananın, atanın gözün yolda qoyasan, bazı qardaşın gözün yolda qoyasan, yəqin ki, o insanlar görən valideyn olublarmı? Əsas o da salamat olsun. Və inşallah biz o mehmanın axtarışındayıq, yenə də xəbərlərimizi buradan çatdırırıq, mehman Tatarstana gedib. Yəni, biləsiniz ki, orada olubdur və digər axtarışlarımız haqqında da sizə məlumat vermək istəyirəm. Mehralı 1956-cı il aprelin 4-də Qəbələ rayonunun Tüntül kəndində anadan olub. 1988-ci ildə evlənib və həyat yoldaşı Kəmalə Süleymanova ilə bərabər Estoniyanın Rapla rayonunun Kohilla qəsəbəsinə gedib. Qızıl Aypara Cəmiyyətinin Zərifə xanımın qardaşının axtarışı ilə bağlı sorusuna cavab verilib və söylənilib ki, Mehralı Süleymanov 2000-ci il dekabrın ayından ailəsinin şəklini götürüb və evdən gedib. Onun vəfatı haqqında heç bir məlumat yoxdur. Aygül 1987-ci ildə Rusiyanın Tümen vilayətinin Nijnivartovsk şəhərində anadan olub. Anasının adı Nataliyadır. Aygülün 6 yaşı olan atası Şahin Məmmədiyə oğlu Baxşəliyev qətlə yetirilib. Mərhumun həyat yoldaşı Natalya hər şeyi sataraq Ukraynanın Donetsk vilayətinə gedib. O əslən Ukraynalı olub. Etibar 1959-cu ildə noyabrın 7-sində Salyan rayonunda anadan olub. O, 21 yaşında Rusiyanın Sankt-Peterburq şəhərinə gedib. Etibar Rusiyada iş adamı olub. Və 2018-ci ilə qədər doğmaları ilə əlaqə saxlayıb. Son bir ildir ki, haqqında heç bir məlumat yoxdur. 1947-ci ildə Naxçıvan Muxtar Respublikasının Naxçıvan şəhərində anadan olub Zəhra Bədəl qızı Quliyeva. O, 18 yaşında Özbəkistanın Səmərqənd vilayətinin Kattakurgan şəhərinə gedib. Orada Ələddin Məhəmməd oğlu Quliyevlə ailə həyatı qurub. 3 övlad anası olub. Onu orada Gülü kimi tanıyırdılar. 1996-cı ildən heç bir xəbər yoxdur. Mikail Mayıl oğlu Ələkbərov. Mikail 1956-cı il mayın 23-də Qədəbəy rayonunda anadan olub. O, 1978-ci ildə Gəncə şəhərinə köçüb və Mikail tez-tez Rusiyanın Moskva şəhərinə gedib gəlirdi. Sonuncu dəfə 1998-ci ildə oktyabr ayında Moskvaya gedir və 1998-ci ilin dekabr ayının 31-dən Mikaildən heç bir məlumat yoxdur. Nizami 1988-ci il yanvarın 18-də Mingəçevir şəhərindən anadan olub. 2009-cu il mayın 29-da ailəsinə xəbər etmədən Bakıdan Mingəçevirə gedib, sonradan məlum olub ki, gənc mobil telefonunu və üzüyünü sataraq sevdiyi Gültəkin adlı qızın ardınca yollanıb, elə Mingəçevir şəhərindən də yoxa çıxıb. Şamil 1978-ci il avqustun 5-də Bakı şəhərindən anadan olub. O, 2006-cı ildə naməlum şəraitdə itkin düşüb. Bəzi məlumatlara görə onu sonuncu dəfə Dağıstan Respublikasında görüblər. İsmail 1996-cı il mayın 9-da Cəllabat rayonunda anadan olub. Əqli qüsurludur. 2018-ci il oktyabrın 22-sində valideynləri ilə bərabər Kərbala ziyarətinə gedib və oktyabrın 30-da gecə saatlarında Kərbalada müəmmalı şəkildə yoxa çıxıb. Elnara 1979-cu ildə Rusiyanın İrkutsk vilayətinin Kerimkova şəhərində anadan olub. Atası qızının üzünü heç vaxt görməyib. 40 ildir ki, Rafiq Bayramov qızını axtarır. Gülnisə 1956-cı il yanvarın 29-da Bakı şəhərində anadan olub. O, 1996-cı il aprelin 18-də alver məqsədi ilə Türkiyənin Trabzon şəhərinə gedib, aprelin sonlarında sonuncu dəfə qızı yeganə ilə danışıb və 5-10 günə gələcəyini deyib. O vaxtdan bugünə qədər Gülnisədən heç bir məlumat yoxdur. Cavid 1963-cü il aprelin 12-si Ağcabədi rayonunda anadan olub. 2004-cü ildə sorağı Portuqaliyadan gəlib. Anası ilə telefon danışığında o Portuqaliyada ayaqqabı fabrikində işlədiyini deyib. O vaxtdan Cavidən heç bir məlumat yoxdur.
Nazim Əliyev 1960-cı il dekabrın ayında Qazax rayonunun Böyük Kəsik kəndində anadan olub. 1986-cı ildə Rusiyanın Lipetsk şəhərinə gedib. Orada ailə həyatı qurub. İki qızı var. Sonuncu dəfə 1996-cı ildə qardaşı Mübariz qatarla Nazimi İrkutskdan Lipetskə yola salıb və o vaxtdan Nazimin aqibətindən xəbər yoxdur. İlham 1972-ci il yanvarın 6-sında Mingəçevir şəhərində anadan olub. O 2009-cu ildə Rusiyanın Moskva şəhərinə gedib. Orada avtomobil təmiri ilə məşğul imiş və 2014-cü ildə Moskvada naməlum şəraitdə itkin düşüb. Svetlana 1970-ci ildə Rusiyanın Moskva şəhərində anadan olub, 80-ci ildə atası Rəsul Moskvada 43 yaşında vəfat edib. 1990-cı ildən haqqında heç bir məlumat yoxdur. Svetlananın anasının adı Valentinadır. Arif Marif oğlu 1961-ci ildə Zakatalanın Mosul kəndində anadan olub. 2003-cü ildə Rusiyanın Moskva vilayətinin Dmitriv şəhərinə gedib. 2016-cı ildə noyabrın 16-sında sonuncu dəfə bacısı ilə danışıb və yaxın vaxtlarda gələcəyini deyib, o vaxtdan talihi naməlumdur. Əli 1972-ci il martın 25-də Sumqayıt şəhərində anadan olub, subay olub. 1996-cı ildə Türkmənistanı işləmək adı ilə gedib. 1998-ci ilə kimi Əli ailəsi ilə əlaqə saxlayıb. 21 ildir ki, Əlidən xəbər yoxdur. İtkinlərimizdən xəbər olanlar varsa, onları görənlər varsa, yerindən məlumatı olanlar varsa, çox xahiş edirik ki, bizlə əlaqə saxlasınlar. Və hal-hazırda mən istəyirəm ki, Elşadın şəklini sizə göstərim. Bu normal bir şəkli yox muydu bu qadının? Yəni, bunu siz haralara yapışdırmışsınız, ona görə belə çıxartmışsınız, yoxsa... Bu 2013-cü ildə olan şəklidir. Elşad xanımı tanıyanlardan xahiş edirik ki, bizlə əlaqə saxlasınlar. Elşad xanımın hal-hazırda qardaşı Niyaz studiyamızdadır. Yəni, qardaşının bizə verdiyi məlumata görə 30 ildir ki, Elşad xanımı görmür. Çox oxşuyursunuz bir-birinizə. Hədsiz dərəcədə, həqiqətən. Mikrofonu götürün də, Niyaz, burada mikrofon var. Mənə zəng gələsin, mən salamatam və salam, heç lazım deyil. Aha. Axtarmayacağım o da. Bəlkə sizdən də inciyib nəyəsə görə? Desin. Niyə gizlədiniz? Bəs 2013-cü ildə bunun şəklini hardan tapmışsınız? 30 ildir görmürsünüzsə. Çıxartdırmışam. Hardan? Demirdim, evi vardı ya. Orada propiskadadır. Amma mikroyonda kvartrant qadın, iki qadınlar bunun yerini bilirlər. Yəni o iki bacını hal-hazırda bir studiya dəvət edə bilərik mi gəlsinlər? Olar mümkündür. Olarla mən bacara bilmirəmsə, sən bacara bilməzsən. Olanla heç kim bacara bilmir. Olanı mən Allaha tapşırmışam. Amma... Mikrofon oynatmayın da, belə danışaq səsiniz gəl. Mən deyirəm ama, mən ona dedim ki, bu ölübsə, ya dirilsə mənə deyilə yerin, heç ölməyib sağdır. Ölməyib sağdır ki, siz 13-cü ilin şəkilini çıxartdırmışsınız. Bəli, bəli, bəli. Yəni, ən azı 2013-cü ilə qədər bu adam sağ olub. Bəli, bəli. Və hal-hazırda olmamasının da səbəbləri çox müəmmalıdır. Bacı... öz doğmalarının, qardaşının, anasının və digər doğmalarının üzünə çıxmaq istəmir. Səbəbi nədir biləkdir, hə? Ya da çıxmır. Ya çıxmaq istəmir, ya çıxa bilmirmi deyək. Səbəbi nədir? Hamı Bakıda yaşayır. Nədir səbəb? Bəlkəm qapalı yerdə saxlayırlar. Bəli. Şəhriyar üçün bir xanım daha gəldi. Gəl bura. Bir xanım daha gəldi və indi o gəlir ATV-yə. Bir neçə dəqiqədən sonra ATV-nin həyətində olacaq. Biz çalışacaq ki, burada görüşsünlər, kənarda, bir-birlərini görsünlər. Əgər Şəhriyarın ürəyincə olacaqsa, biz bu məsələni davam etdirəcəyik. İstəyirəm, ailələr də danışsın. Zəhmət olmasa, ailələr. Və nəhayət gözünüz burada olsun. Hər kəs bir dərdlə bu qapını açar. Hər kəs bir ağrı ilə bura müraciət edər. Hər kəsin özünə görə bir dərdi var, bir acısı var. O da bir dərdi ilə üstümüzə gəldi.